Ət satışında yeni qayda. Heyvan haqqında olan məlumatlar, bunların izlənilməsi mümkün olacaq. Qəssabların yalanı necə ifşa olunacaq? Əsas həmin yerlərdə də bu QR kodların tətbiq olunması vacibdir. Mənzil daxilində elektrik təhlükəsi. Hər hansısa bir qısa yüklənmə səbəbindən artıq qısa qapanma və yanğın hadisələri baş verir. Təhlükəsizliyə görə kim məsuliyyət daşıyır? Bunların cavabdehliyi mənzil istismar sahələrindədir. Ölkəyə və dünyaya xəbər lazımdırsa, biz buradayıq. Lazımlı xəbərləri günə doğrudan alan milyonlarla tamaşaçı. Sabahınız xeyir. Mən Rahi Sayadoğlu və dəyərli əmkarım Sevda Rəsul qızının təqdimatında günə doğru yola çıxırsınız. Sabahınız xeyir, gününüz uğurlu keçsin və həmişə olduğu kimi də yol yoldaşımız siz olun istəyirik. Təşəkkür edirik səhər-səhər, elə səhərin gözü açılmamış deməyəcəm, çünki artıq səhərin gözü açılır. İşə gələndə görürəm ki, artıq göy üzü ağ rəngə bürünüb. Hava qaranlıq deyil artıq, hava tez işıqlanır. İnsana psixoloji təsir eləyir ki, mən də normal vaxt işə gedirəm. Yox, aşı, çox da tezdən deyil. Bugün də gəlmişik, əli doluyuq, çoxlu xəbərlərimiz var ölkədə, dünyada yaşanan önəmli, maraqlı məlumatları təqdim edəcəyik. Əlbəttə ki, verilişimiz müddətində son dəqiqə məlumatlar olsa, onlar da sizinlə bölüşəcəyik. Söhbət dəqiqləşdirilmiş məlumatlardan gedir. Çünki sizə ən doğru məlumatları çatdırmaq istəyirik, bunu üzərimizə missiya olaraq götürmüşük. Sizdən gələn mesajlar əsasında çəkdiyimiz reportajlar var. Bugün də yazıb göndərə bilərsiniz üzləşdiyiniz çətinlik və problemləri 0-5-201-93-93 qaynar xəttimizdir. Hələlik isə keçirik yazılan xəbərlərə. Kəndlərdə təmizləmə əməliyyatı başlayacaq deyə bir xəbər başlığı diqqətimizi çəkdi. Milli Məclisin deputatı Rasim Musabəyov qeyd edib ki, Azərbaycan kəndlərin azad edilməsi üçün müharibəyə başlamaq niyyətində deyil, sadəcə olaraq xüsusi təyinatlı qüvvələr həmin kəndlərdə təmizləmə işinə başlayacaq. Müqavimət göstərənlər isə ya məhv ediləcək, ya da ərazidən çıxarılacaq. Burada başqa bir yanaşma ola bilməz. Millətvəkili hesab edir ki, həmin ərazidə mövcud olan anklav kəndlərlə bağlı rəsmi mövqe var. Azərbaycan Prezidenti bəyan etdi ki, sərhədə bitişik ərazilər geri qaytarılmalıdır. Anklavlarla bağlı isə sərhədlərin dəqiqləşdirilməsi üçün yaradılmış komissiya məşğul olacaq. Statın sonu. Bax belə. İcra başçısı Taliyyək Qaraşov öldürmək istədilər deyə bir xəbərdə gəldi. Ötən gün həbs edilən Bəhruz Əskərov Azərbaycanın müxtəlif rayonlarında yaşayan şəxsləri gizli əlaqəyə cəlb edərək, onlara Lənkəran şəhər icra hakimiyyətinin başçısının həyatına sui-qəsdin təşkil olunması barədə tapşırıq verib. Bu barədə Dövlət Təhlükəsizlik Xidmətinin yaydığı məlumatda bildirilib. Müəyyənləşdirilib ki, Bəhruz Əskərov sövdələşərək əlaqə yaratdığı şəxslərin xarici dövlətin ərazisində hərbi təlimlər keçməsini təşkil etməyi planlaşdırıb, lakin DTX tərəfindən görülən tədbirlər nəticəsində bu cinayət əməllərini həyata keçirə bilməyib. Səs yazısı da paylaşılmışdı ötən gün, yəqin xəbərlər proqramlarını izləyənlər bilirlər. Biz də xatırlatmış olduq. Bəli, Azərbaycana gələn ərəblərin sayı 2 dəfəyə yaxın artıb, belə bir xəbər var. 2024-cü ilin ilk 2 ayında Azərbaycana gələn turistlərin sayı əvvəlki ilin eyni dövrü ilə müqayisədə 46,7% artaraq 341 min nəfər olub. Bu dövrdə də qonşu ölkələr ilk üçlüyü formalaşdırıb gələnlərin 26,8% Rusiya, 19,9% Türkiyə, 9,8% İranın payına düşüb. Ümumi turistlərin 6,9% Hindistan, 4,8% Gürcüstan, 3,4% Səudiyyə Ərəbistanı vətəndaşları olublar. Rəsmi statistika göstərir ki, yenidən körfəz ölkələrindən, xüsusilə Səudiyyə Ərəbistanı və Küveytdən gələnlərin sayında artım müşahidə olunmaqdadır. Bunlar əslində yaxşı göstərici, yaxşı xəbərdir. Ölkəyə nə qədər çox turist gəlsə, bir o qədər çox Azərbaycanda iqtisadi vəziyyət daha da canlanar. Bu, alış-veriş deməkdir, bu, Azərbaycanda xidmət sektorunun inkişafı deməkdir. Ona görə də yalnız və yalnız artımla irəli. Belə. Azərbaycanda supermarketlərin yarısı bağlanacaq deyə bir xəbər də var. 5 ilə market şəbəkə şirkətləri mağazalarının ən azı yarısını bağlamalı olacaqlar. Bunu tanınmış marketoloq Pərviz Əzimov deyib. Bildirib ki, buna səbəb 24 saat fəaliyyət göstərən supermarketlərin sayının çox olmasıdır. Bakıda az qala hər 2-3 binaya bir supermarket düşür. Mütəxəssis deyir ki, Azərbaycanda aqresiv bazar payı rəqabəti ilə bağlı hər 3 marketin biri 24 saat işləyir. Çox yox, 5 ilə market şəbəkə şirkətləri mağazalarının ən azı yarısını bağlamalı olacaq, çünki yardan çoxu zərərlə işləyir deyə bildirib.
Yəni marketlərin sayı tələbatdan daha çoxdur. Doğrudan məsələn bizim yaşadığımız ərazidə də ard-arda açırlar. İndi onların axırı nə qədər davam edəcək, nə qədər tələbatlıdır və bir-birindən bəhsə girərək də 24 saat işləyirlər. Bu da bilmirəm marketə xeyir mi verir, ziyana mı gedirlər? Əslində insanlara yaxşıdır məsələn basa-basa burdan durub harasa getmirsən, hər binanın altında. Amma həmin market şəbəkələri, həmin marketləri saxlaya biləcəklər axıra qədər. Amma onun bağlanması da bir tərəfdən nə qədər adamın işsiz qalması deməkdir. Əlbəttə bu məsələnin bir də bu tərəfi var. Danışacağıq bu haqda. Bu yerlərdən uzaq durun. Fövqəladə Hallar Nazirliyindən çağırış var. Fövqəladə Hallar Nazirliyi hava şəraiti ilə bağlı əhaliyə müraciət edib. Güclü külək zamanı yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin hündür ağacların altında dayanmamaq tövsiyə olunur. Həmçinin güclü küləyin baş verən yanğınların söndürülməsi ilə əlaqədar yaratdığı çətinlikləri nəzərə alaraq küləkli hava şəraitində yanğın təhlükəsizliyi qaydalarına xüsusi ciddi riayət edilməlidir. BMT Təhlükəsizlik Şurası Ramazan ayı ərzində qəza zolağında dərhal atəşkəs tələb edən qətnamə qəbul edib. Təhlükəsizlik Şurasının 14 ölkəsinin hamısı qətnamənin lehinə səs verib. Yalnız Birləşmiş Ştatlar səs vermədə bir tərəf qalıb. Və Amerika Birləşmiş Ştatlarının səs vermədə bir tərəf qalması belə İsraili qəzəbləndirib. Bu iki ölkə arasında az qala diplomatik böhrana qədər gətirib çıxarıb, bir-birinə atmacalı sözlər atırlar. Artıq Bidenı həmasçı adlandırırlar. Həmasa dəstək verməkdə ittiham edirlər ki, ABŞ həmişə belə səs vermələrdə bir mənəl olaraq İsrailin lehinə səs verirdi. Bəli, amma bu dəfə neytralını qorumağa çalışıb, bu da yəqin ki, onunla bağlıdır ki, İsrail neçə vaxtı Rəfahda, Həmasın və Fələstinlilərin sonuncu qalası olan Rəfahda əməliyyat keçirməyə hazırlaşır. Dünya isə ayağa qalxıb ki, ay İsrail, keçirmə bunu. Fransa deyir, Amerika Birləşmiş Ştatları deyir ki, bu əməliyyatı keçirmə, çünki Rəfahda milyondan çox mülki əhali var. Özü də nə vəziyyətdədir, onsuz da acınacaqlı vəziyyətdədirlər, bir odun suya, bir keçirəyə ehtiyacları var, yəni o qədər acınacaqlı görüntülər paylaşılır ki, oradan adamın ürəyi ağrıyır, valla baxırsan ki, ilin günün bu vaxtında bu nə həyatı yaşayırlar, bu nə bəladı düşüblər, nəyin davası, nəyin qırğını da onu da bilmirsən. Belə, xəbərləri təqdim etdiyi əsas xəbərlərdir bunlar, daha çoxu var, buraxılışımızı izləməyə davam edən vaxt təqvimindir. Bugün tarixdə nələrlə yadda qalıb? ilin bugünü paytaxtda Diqlas Ticarət Mərkəzində güclü yağın baş vermişdi. Səbəb isə Ticarət Mərkəzinə yaxın dönərxanaların birində baş vermiş yağın idi. Dünya musiqi tarixinin görkəmli bəstəkarlarından biri, dahi Alman bəstəkarı və piyanoçusu Ludwig van Beethoven 1827-ci ilin 26 martında vəfat edib. Bəstəkar 20 yaşlarından başlayaraq eşitmə qabiliyyətini tam itirir. Lakin bu bədbəxt hadisə onun klassik musiqinin ən möhtəşəm əsərlərini yaratmaqdan yayındıra bilmir. Azərbaycan musiqisini isə bugünə bağlayan SSR xalq artisti, Gürcüstan SSR əməkdar artisti, Qırmızı Əmək Bayrağı və Şərəf Nişanı ordenləri ilə təltif edilən Fatma Muxtarovanın xatirə günüdür. İfası ilə yanaşı gözəlliyi ilə seçilən Fatma xanım Azərbaycan opera səhnəsində ilk müsəlman qadın olmaq arzusu ilə yaşayırdı. Nəhayət ki, 1923-cü ildə Bakıya gəlir və ilk olaraq Carmen operasında səhnəyə çıxır. Ələsgər Ələkbərov da səhnəmizə əmək verənlərdəndir. Elə bu əməyin sayəsində SSR xalq artisti, Azərbaycan SSR xalq artisti adına Qırmızı Əmək Bayrağı, Şərəf Nişanı ordeni və Böyük Vətən müharibəsində rəşadətli əməyə görə medali ilə təltif olunmuşdu. O teatr səhnəsində Vaqif, Fərhad, Otello, Xanlar kimi əsərləri uğurla oynamışdı. Filmlərdə oynadığı rollar da az deyil. Hamısını burada sadalaya bilməsəm də bir qisminin adını çəkə bilərəm. Aktrisanın təbəssümü, Böyük Dayaq, Qızmar Günəş Altında, Leyli və Məcnun, Ögeyana, Uzaq Sahillərdə bu filmlərdə aktyor öz rolunu uğurla ifa etmişdi. Uğur da istedadın nəticəsidir. İstedad isə nəsildən nəsilə ötürülən məfhum. Bu qayda hər zaman olmasa da bir çox hallarda belədir. 1910-cu ilin 26 martında anadan olmuş görkəmli şəxsiyyət Sabit Rəhmanın həyatı haqqında yazanda da bunun şahidi oldum. Bilənlər bilir, bilməyənlər üçün deyək ki, o Azərbaycan musiqisinin əvəz olunmazı Emin Sabitoğlunun atasıdır. Sabit Rəhman ədəbi fəaliyyətinə Molla Nəsrəddin jurnalında dərc etdirdiyi felyetanlarla başlamışdı. O Azərbaycan komediyasının banilərindəndir. Dünyaca məşhur Arşın Malalan, O Olmasın Bu olsun, Köroğlu, Əhməd Hardadır filmlərinin, Ulduz musiqili komediyasının senarilərinin, 7 Gözəl Baletinin librettosunun müəllifidir.
26 mart incəsənət aləmi baxımından çox zəngin tarixdir. Günün təqvimində musiqiçi izi də var. Azərbaycan tarzəni, pedagog, Azərbaycan SSR-i xalq artisti, Azərbaycan SSR-i əməkdar müəllimi Əhməd Bakıxanovu deyirəm. Əhməd Bakıxanov Azərbaycan xalq rəngləri, Azərbaycan etnik muğamları, muğam, mahnı, rəng kimi not nəşirlərinin müəllifidir. Onun ifasından bir çox instrumental muğamlar, rast, şur, bayatı şiraz, şüştər, şahnaz muğamları nota salınaraq çap olunub. Musiqiçi 26 mart 1973-cü ildə 80 yaşında vəfat etmişdi. Ona uzun ömürlü deyə bilərik, lakin Şirəli Müslümovla müqayisə etməsək. 1805-ci ildə doğulub 1973-cü ildə vəfat etmiş Azərbaycan uzun ömürlüsü. O 3 dəfə evlənmiş və 23 evlat sahibi olmuşdu. 1966-cı ildə Azərbaycan kinostudiyası tərəfindən onun haqqında Şirəli Dağlardan Endi adlı sənədli film çəkilmişdi. O uzun ömürlüyünə görə Guinness-in rekordlar kitabına düşmüşdü. O isə Guinness-in rekordlar kitabına düşməsə də dünya futbol tarixində adına heykəl olan və adına stadion verilən ilk hakimdir. Söhbət bugün anım günü olan Tofiq Bəhramovdan gedir. Azərbaycan futbol hakimi, futbolçusu Bəhramov, Azərbaycan Futbol Federasiyası Asosiasiyasında hakimlərin sədri, daha sonra isə baş katib vəzifəsində çalışmışdı. Sonda isə Türkiyəli müğənni, aktyor, rejissor, senarist və bəstəkar Mahsun Qırmızıgülü təbrik edək. Əsl adı Abdullah olan məşhur bugün 57 yaşını qeyd edir. Oldum aşka seninle, kayboldum gözlerinde, uçurum son sen bu bedende. Her şeyi bırakıp bir köşeye, yanmaya hazırım ben seninle ateşlerde. Azərbaycanda da sevilən Mahsun Qırmızıgül. Həm də bir mənalı qarşılanmayan, həm Türkiyədə, həm Azərbaycanda bəzən belə qalmaqallı açıqlamalara da imza atır. Bununla yanaşı gözəl, həm də senari müəllifi, rejissordur da, gözəl filmlərin müəllifidir də, bilmirəm. Əsli sənətçidir yəni. Yoxsa yox, bütün sahələrdə, hətta bir müddət əvvəl filmlərinə görə musiqidən uzaqlaşmışdı, amma sonra gördü, yox, qazana bilmir. Yenidən meydanlara qayıtdı, sahalara döndü. Bəli, bugün həm də Tofiq Bəhrəmovun adı ilə bağlıdır. Allah rəhmət eləsin bizim futbolumuzun əfsanəvi adına, simasına. Futbol tarixinə qızıl hərflərlə adı yazılmış. İngilislərin yeganə dünya çempionluğunun səbəbkarlarından biri və birincisi. Belə, günün təqviminə nəzər saldıq. Hələlik gündən gözləntilərlə davam edək. Bugün nələr gözlənilir? Baxaq, Krokus City Hall-da axtarış əməliyyatları bugün saat 17-də başa çatacaq. Tamaşaçı zalında təqribən 3-2 hissə dəqiq betona qədər təmizlənib, qalan hissənin təmizlənməsi üçün axtarış əməliyyatlarının müddətində bu saat 17-yə qədər uzadıblar, bitməlidir. Ölənlərin sayında dünən artım oldu, 139 nəfər rəsmi rəqəmdir. Digər mənbələr 149-159 deyənlər də var, amma rəsmi 139 nəfərdir həyatını itirənlərin sayı. Bugün Azərbaycanda havanın küləkli və yağıntılı olacağı, həmçinin çaylarda sulluğun artacağı ehtimal olunur. Bakıda və Abşeron yarımadasında küləyin maksimal sürətinin ara bir saatda 15-20 metrədək güclənəcəyi gözlənilir. Böyük və Kiçik Qafqazın və Lənkəran Astara bölgəsinin bəzi çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimal olunur. Artıq mart ayı gəldi, Novruz gəldi və dağlardakı qar əriməyə başlayır. Ona görə də gözlənilən çaylarda sululuq səviyyəsinin artması bəli. 21 yaşadə futbolçulardan ibarət Azərbaycan millisinin Avropa Çempiyonatının seçim mərhələsində Ukraynalı həmyaşıdları ilə qarşılaşacaq millimiz. Qarabağ arenada başlayacaq maç, bugün saat 16-da başlayacaq. Qeyd edək ki, Azərbaycan millisi yer aldığı F qrupunda 3 xalla sonuncu pillədə qərarlaşıb. Ən son İngilislərə səfər eləməmizə 1-5 hesabı ilə məğlub olduq. Bu 3 xalı kimlə oyunda qazanmışıq bilmirəm, amma Ukrayna yığması 15 xalla liderdir. İşimiz çətindir bugün. Bəli. Bugün Ramazan ayının 16-cı günüdür. Qafqaz Müsəlmanları İdarəsinin açıqladığı Ramazan təqviminə əsasən martın 24-də iftar vaxtı saat 19:13-dədir. Allah ruc və namazlarınızı qəbul eləsin deyir. Və biraz əvvəl futboldan söz açdım. Futbol üçün bugün həm də çox önəmli gündür. Çünki Avro 2024-ün qruplarına qatılacaq son 3 millinin adına bugün aydınlıq gələcək. Belə ki, UEFA Millətlər Liqasından, Millətlər Liqasındakı uğurlarına görə bu yerlərə gəlib çıxmış Gürcüstan Yunanıstanla qarşılaşır, Ukrayna İslandiya ilə qarşılaşır, Uels də Polşa ilə qarşılaşır. İlk oyun Gürcüstanın oyunu saat 9-da, digər oyunlar 23:45-də olacaq. Bu 3 cütün qalibləri birbaşa
Avro 2024'ün qruplarına vəsiqə qazanacaq. Çox maraqlı oyunlar gözlənilir. Final kimi qarşılaşmalardır. Belə. Uğurlar arzulayıb. Keçirik xəbərlərə. Fatma Zahid'dən səhər xəbərləri olacaq. Baxaq görək onun gündəmində hansı məsələlər var idi. Sabahınız xeyir olsun, dəyərli tamaşaçılar. Günə doğru da səhər xəbərlərinin vaxtıdır. Sizinlə mənəm Fatma Zahid qızı vacib məlumatları diqqətinizə çatdıracağam. Azərbaycanda terror aktları planlaşdıran şəxs həbs edilib. Bu barədə Dövlət Təhlükəsizliyi Xidmətindən məlumat verilib. Dövlət Təhlükəsizliyi Xidmətində aparılan araşdırmalar zamanı Azərbaycan vətəndaşı Rusiyanın Murmansk şəhərində yaşayan 1988-ci il təvəllüdlü Əsgərov Bəhruz Əli Məmmədoğlunun digər şəxslərlə əlaqəyə girərək ölkə ərazisində ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq, dövlət hakimiyyət orqanları və beynəlxalq təşkilatlar tərəfindən qərar qəbul edilməsinə təsir göstərmək məqsədi ilə insanların həlak olması və başqa ictimai təhlükəli nəticələrin baş verməsi təhlükəsi yaradan hərəkətləri etməklə müşahidə olunan terror aktı törətməyə hazırlıq görməsinə əsaslı şübhələr yaranıb. Müəyyən edilib ki, Bəhruz Əsgərov Respublikanın müxtəlif rayonlarında yaşayan şəxsləri gizli əlaqəyə cəlb edərək, onlara Lənkəran şəhər icra hakimiyyətinin başçısının həyatına sui-qəsdin təşkil olunması barədə tapşırıqlar verib. Gəncə hadisələri zamanı Yunus Səfərovun intiqamını almaq üçün Lənkəran şəhər icra başçısına qarşı sui-qəsd tətbiq etmək planını icra etmişəm. Bu barədə Aslan Qurbanova tapşırıq verib, icra başçısının giriş-çıxış saatlarını, iş qrafikini, maşınını, nə vaxt gəlir işə gediş saatlarını müəyyən etdikdən sonra Aslan Qurbanov sui-qəsdi həyata keçirməliyib. Telefon danışıq zamanı Bəhruz Əsgərov mənə Lənkəran icra başçısına qarşı sui-qəsd hazırlanacağını bildirdi. İlk növbəmdə də öz növbəmdə Lənkəran şəhərinə getməyimi, onu izləməli olduğumu və iş qrafikasını, ev ünvanını, saat neçədə işə gəlib getdiyini və neçə nəfərlə olduğunu öyrənməli olduğumu və ona bildirməyimi tapışırdı və daha sonra ona qarşı sui-qəsd hazırlanacağını bildirdi. Davam edirik. Azad olunmuş ərazilərə avtobus reyslərinə aprel ayı üçün biletlər martın 27-sində saat 11-də satışa çıxarılacaq. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən verilən məlumata görə bilet satışı yolumuz Qarabağa az portalı üzərindən onlayn qaydada həyata keçirilir. Vətəndaşlar bilet almaq üçün şəxsiyyətini təsdiq edən sənəddəki məlumatları sistemə daxil etməlidirlər. Hər bir bilet yalnız şəxsiyyət vəsiqəsi ilə eyniləşdirilən vətəndaş tərəfindən istifadə oluna bilər. Biletlər alındıqdan sonra başqa şəxsə transfer edilməsi mümkün deyil. Sərnişinlər gediş və qayıdış biletlərini əvvəlcədən eyni vaxtda sifariş etməlidirlər. Azərbaycan tərəfindən Ukraynaya hərbi təyinatlı məmulatların göndərilməsinə dair xəbərlər yayılır. Erməni Telegram kanallarında tirajlanan bu məlumatlar tamamilə yalan və dezinformasiya xarakteri daşıyır. Müdafiə Sənayesi Nazirliyindən bildirilib ki, Azərbaycan tərəfindən qeyd olunan istiqamətdə hər hansı hərbi təyinatlı məmulatlar göndərilməyib. Rusiyalı teleaparıcı jurnalist Vladimir Solovyov ölkəmiz haqqında yenə də sərsəm açıqlamalar verib. Moskvada baş verən terror hadisəsi ilə bağlı çıxışlarında Azərbaycanla bağlı heç bir məntiqə sığmayan ifadələr işlədib. Mətbuat Şurasının bununla bağlı açıqlamasında deyilir ki, Krokus City Hall'da törədilən terrorda Azərbaycan izlərini axtaran jurnalist törədilən təxribatı etnik fon verərək ölkəmizi hədəfə alıb. Beləliklə, Solovyov Rusiyada etnik münaqişəni alovlandırmaq, həmvətənlərimizə münasibətdə antipatiya yaratmağa cəhd edib. Mətbuat Şurası Vladimir Solovyovun bu təxribatını qətiyyətlə pisləyib. Rusiyanın paytaxtı Moskvanın basman məhkəməsi Krokusda terror aktı ilə bağlı iş üzrə 5-ci müttəhim Dilavar İslamovu həbs edib. Bu barədə paytaxt məhkəmələrinin mətbuat xidməti Telegram kanalında məlumat yayıb. Dilavar İslamov 1 ay 29 gün müddətinə həbs edilib, o mayın 22-sinə qədər istintaq təcridxanasında qalacaq. Və salam, Sadın əsas xəbərlərini təqdim elədi, indi isə xarici xəbərləri izləyəcəksiniz.
BMT Təhlükəsizlik Şurası Ramazan ayında Qazada dərhal ateşkəs tələb edən qətnamə qəbul edib. Qətnamə layihəsi 15 üzvdən ibarət BMT Təhlükəsizlik Şurasında səsə qoyulub. Qanun layihəsi 14H və 1B tərəf səsi ilə qəbul edilib. Amerika Birleşmiş Ştatları səs vermədə bir tərəf qalıb. Danışıqlardan sonra qətnamə layihəsində daimi ateşkəs ifadəsi razılaşdırılıb. Amerika Birleşmiş Ştatları nümayəndə heyəti son anda daimi ifadəsini qalıcı ilə əvəz edərək layihə mətninə dəyişiklik edilməsini istəyib. Rusiyanın səs vermədən əvvəl bəyanatın orijinal variantına dəyişdirilməsi ilə bağlı düzəliş təklifinə Birleşmiş Ştatlar tərəfindən veto qoyulub. Xatırlatma üçün qeyd edək ki, oktyabrın 7-sindən sonra Qəzzada ateşkəs tələb edən qətnamə ilk dəfə BMT Təhlükəsizlik Şurası tərəfindən qəbul edilib. Bu arada isə İsrail Fələstini dövlət kimi tanımağa hazırlaşan 4 Avropa ölkəsinə İspanya, İrlandiya, Malta və Sloveniyaya xəbərdarlıq edib. Reuters xəbər verir ki, İsrail Fələstin dövlətinin tanınmasını münaqişənin danışıqlar yolu ilə həll imkanlarını azaldacağını açıqlayıb. Fələstin dövlətinin tanınması istiqamətində çalışma planı qonşular arasındakı münaqişənin danışıqlar yolu ilə həlli şansını azaldacaq və bu bir terrorçuluq mükafatı təşkil edir, deyə İsrailin xəbərdarlığında qeyd olunub. Xatırlatma üçün qeyd edək ki, İspanya yaxın şərqdə sülh naminə İrlandiya, Malta və Sloveniya ilə İordan çayının qərb sahilində və Qəzza zolağında fələstinlilərin elan etdiyi dövlətin tanınması istiqamətində ilk addımlar atmaqla bağlı razılaşdıqlarını açıqlayıblar. Son bir həftədə Rusiya Ukraynaya qarşı kütləvi hava hücumları həyata keçirib. Mindən çox raket, bomba və kamikadze dronlarından istifadə edib. Bunu Ukrayna prezidenti Volodymyr Zelenski müraciətində bildirib. O deyib ki, martın 18-dən indiyədək Rusiya tərəfi 190-a yaxın müxtəlif tipli raketlərdən və 140-a yaxın kamikadze dronundan istifadə edərək Ukraynaya raket hücumu edib. Qırğızıstanın Xarici İşlər Naziri ölkə vətəndaşlarına Rusiyada Moskva vilayətində törədilmiş terror aktından sonra qəbul edilmiş əlavə təhlükəsizlik tədbirləri və dövlət sərhədindən keçidə gücləndirilmiş nəzarət rejimi ləğv edilənə qədər tutarlı səbəb olmadan Rusiyaya səfərlərdən çəkinmələrini tövsiyə edib. Bu barədə Qırğızıstanın Xarici İşlər Nazirliyi məlumat yayıb. Xarici İşlər Nazirliyinin bəyanatında deyilir ki, əvvəlcədən səfər planlaşdıran vətəndaşlar Rusiya Daxili İşlər Nazirliyinin saytında giriş məhdudiyyətlərini əvvəlcədən yoxlamalıdırlar. Rusiyada qalan vətəndaşlar isə insanların çox olduğu yerlərə getməkdən çəkinməlidirlər. Bu arada isə Avropa İttifaqının Moskvada Krokus City Hall'da baş vermiş terror aktı ilə Ukraynanın əlaqəsi ola biləcəyinə dair heç bir sübutu yoxdur. Bunu Brüsseldə keçirdiyi mətbuat konfransında Avropa İttifaqının Xarici Siyasət Xidmətinin nümayəndəsi Peter Stano deyib. Əlbəttə, biz tamamilə rədd edirik. Ukraynanın əlaqəsi olduğuna dair heç bir əlamət yoxdur, deyə o bildirib. Amerika Birleşmiş Ştatlarının cənub sərhədindəki vəziyyət milli təhlükəsizliyə təhdid yaradır. Belə ki, 2024-cü il maliyyə ilinin əvvəlindən, yəni oktyabrdan bəri sərhəddə miqrantların saxlanılması hallarının sayı artıq 1 milyona yaxınlaşır. Bu barədə Birleşmiş Ştatlarının sərhəd patrul xidmətindən bildirilib. Ölkəmizə kimin gəldiyini bilmiriksə, onların niyyətlərini də bilmirik. Bu təhlükədir və onlar bizim zəifliyimizdən istifadə edirlər. Təkcə son 6 ayda sərhəd patrulu Amerika Birleşmiş Ştatları Meksika sərhədində 1 milyona yaxın miqrant saxlanmasını qeyd edib və bu rəqəm sentyabr ayına dək 2 qat arta bilər. Sərhəd rəisi bildirib ki, bu çox böyük rəqəmdir, amma məni gecələr oyaq saxlayan qaçmağı bacaran 140 min nəfərdir. Bunlar sadəcə bildiyimiz hallardır. Məlumatda bildirilib ki, sərhəd pozuntusu halların artımı əsasən Meksika kartellərinin fəallığının artması ilə bağlıdır. Qırmızı dənizdəki təhlükəsizliklə bağlı yaranmış vəziyyət Cənubi Koreyadan Avropaya və əksinə istiqamətdə dəniz yolu ilə yüklərin daşınması qiymətlərini təxminən 40% bahalaşdırıb. Cənubi Koreyanın gömrük xidmətindən verilən məlumata görə fevral ayında 40 futluq konteynerin daşıma qiyməti əvvəlki ilə müqayisədə 38,7% artıb. Xatırlatma üçün qeyd edək ki, Husi yaraqlarının Hind okeanının Qırmızı dənizlə birləşdirən Babel Məndəb boğazında gəmlərə hücumu daşıyıcıları Süveyş kanalından yayınmağa və Afrika ətrafında marşrut seçməyə məcbur edirlər. Bu, çatdırma müddətinin 10 gündən çox uzanması, gəmilərin daha çox yanacaq istifadə etməsi və şirkətlərin sığorta xərclərini artırıb maaşlara daha çox xərcləməsi ilə nəticələnir. Qlobal daşımaların 10-12% və qlobal neft tranzitinin təxminən 5% Qırmızı dənizdən keçən nəqliyyat yolunun payına düşür. Bir daha sabahınız xeyir olsun, günə doğrunun sadiq və təsadüfi tamaşaçıları. Bütün Azərbaycandan və bütöv Azərbaycandan bizə baxan dəyərli tamaşaçılar, xoş gördük sizi. Bizi seçib baxdığınıza görə təşəkkür edirik. Önəmli xəbərlərimiz var, hər zaman olduğu kimi. Mövzumuzu elan edək əvvəlcə. Bugün biz Azərbaycanda nələrin sayı azaldılmalıdır deyə bir sual ünvanlamaq istəyirik. Ümumiyyətlə, bir qədər əvvəl marketoloq Pərviz Əzimovun statını xəbər kimi təqdim etdik.
ki Azərbaycanda supermarketlərin sayı həqiqətən tələbatdan çoxdur və bir müddət sonra onların sayı avtomatik olaraq azalacaq, çünki sahibkarlar hamısını saxlaya bilməyəcək əllərində, bağlamalı olacaqlar bəzilərini. Hələ də buradan, bu artan qiymətlər fərqli. Biz də buradan yola çıxaraq istəyirik sizdən soruşaq ki, Azərbaycanda ümumiyyətlə nələrin sayı azaldılmalıdır? Çünki bunun əvvəldə taksilərlə bağlı belə bir qərar var idi ki, deyirdilər ki, taksilərin sayında azalma olacaq. Biz də soruşduq ki, sizin gözünüzə nə çox dəyir? Siz nəyin çoxluğundan əziyyət çəkirsiniz? Sizcə nələrin sayı azalmalıdır? Məsələn, bir ara şadlıq evləri ilə bağlı tez-tez məsələ gündəmə gəlirdi ki, bu qədər şadlıq evi nəyə lazımdır? Hər addım başında şadlıq evi. Sonradan özəl xəstəxanalarla bağlı belə açıqlamalar gəldi ki, nə qədər özəl xəstəxana olar? Demək olar, hər binanın altında bir özəl xəstəxana, özəl klinika var. Nə ehtiyac var? Həqiqətən hamısı keyfiyyətli xidmət göstərə bilirmi? Biz də ona görə buradan yola çıxaraq sizin gözünüzə ən çox nə sataşır, nəyin çoxluğu sizi narahat edir deyə soruşmaq istədik. Yazın gəlsin 052-193-93 qaynar xəttimiz, Facebook və Instagram səhifələrimiz, səhifələrimizi bəyənməyi də unutmayın. Həm səhifəmizi bəyənin, həm şərhləri yazın, hamısını səsləndirməyə çalışacağıq. Daxil olan mesajlar da əgər səsləndirməmişiksə, heç də narahat olmayın. Çünki bütün mesajları biz ələhvələy eləyirik. Reportajlarımızı da məhz sizdən gələn mesajlar əsasında hazırlamağa çalışırıq. Bugün də bir neçə önəmli məsələdən danışacağıq. Bu üzərində hələlik isə keçirik diqqət çəkən xəbərlərə. Moskvada Krokus City Hall konsert salonunda terror törətməkdə şübhəli bilinən 4 nəfər hakim qarşısına çıxarılıb, onlar barəsində 2 aylıq həbs qəti imkan tədbiri seçilib. Məhkəmə zalında çəkilən görüntülərdə qulağı kəsilmiş bu şəxs diqqət çəkib. Onun deməli güc strukturlarının əməkdaşları yaxalayarkən, tutarkən bax belə bir işgəncə veriblər. Ümumiyyətlə hamısının, o saxlanılanların hamısının işgəncəyə məruz qaldığı belə kör-kör gör-gör, yəni bəli, aydındır. Yəni göz qabağında deyə videolar. Törətdiyi əməllər əlbəttə ki, bir mənalı qarşılana da bilməz. Təbii ki, bir yəni, mənalı bir şey yoxdur. Əslində bir mənalıdır ki, pisdir. Yəni bunun başqa mənası yoxdur törətdiyi əməllərin. Hə, də haqq qazandırası yanı yoxdur. Əlbəttə. Amma müttəhimlərə, yəni kimliyindən asılı olmayaraq bu şəkildə davranılması da yəni hüquqa ziddimi ziddi açıq və hüquqi dillə danışsaq, yəni kimliyindən asılı olmayaraq heç kim işgəncəyə məruz qalmamalıdır. Söhbət bunun məhəlli variantını mən nəzərdə tutmuram. Belə ikimiz ürəyindən tikan çıxarır, bu başqa söhbətin mövzusudur. Amma qanun, hüquq o tikanla oturub durmur da, hər şeyin öz həddi var. Hər kəs öz ədalətini özü bərpa eləməyə çalışsa vəziyyət çox bərbad olar. Yəni qanun verdiyi çərçivədə ən ağır cəzanı alacaqlar, bu şübhəsizdir. Ömürlük həbs cəzası gözlənilir. Bax belə. O qədər günahsız insanlar, əlbəttə, uşaqlar, əlbəttə. Yəni böyük faciəyə səbəb oldular. Çox böyük faciədir. Ən ağır cəza nədirsə ona da layiq olsunlar. Bax belə. Sosial şəbəkələrin gündəminə nəzər salacağıq. Baxaq görək orada hansı məsələlər gündəmdə idi, diqqət çəkən hansı görüntülər var idi. Xocavəndin Hadrut qəsəbəsidir bura. Gözəlliyə baxın siz Allah. Süjetə Hadrutdan çəkilmiş son görüntülərlə başlayırıq. Ərazidə işləyən həmyerlilərimizdən biri baharın Hadrut təbiətinə bəxş etdiyi gözəlliyi izləyicilərlə bölüşüb. Hadrutu bir də yuxarıdan görün, yüksəkdən. Quşların səsini də bilmirəm, eşidirsiniz ya yox. Şuşa həbsxanasından çəkilmiş bu video isə söz gedən tikili sökülür başlığı ilə paylaşılıb. Dünən Kiyev şəhəri Rusiya Silahlı Qüvvələri tərəfindən raket atəşinə tutulub. Bu zaman bağça və məktəb yaşında olan uşaqların həyəcan siqnalı və partlayış sədaları altında sığınacağa qaçma görüntüləri gündəmdə yer aldı. Bakıda Heydər Əliyev mərkəzində dövlət bayrağımızın rənglərindən ibarət heyrətamiz bir iş ərsəyə gətiriblər. Belə ki, burada Daniel Würtzel'in məşhur hava fontanı installasiyası nümayiş etdirilir və ziyarətçilərin böyük marağına səbəb olur. Müzik
rəqs festivalında çəkilən görüntülər də gündəm olub. Belə ki, iki gənc məşhur Dominikan rəqsi olan Bachatanı Qafqazda populyar olan Şalaxo rəqsinin sədaları ilə ifa ediblər. Belə, Şalaxon hələ belə oynayanda olmamışdı, həqiqətən də. Rəqsi bilən adam o ritmə bir şəkildə uyğunlaşır da. Məşhur, mən bilmirdim, mən elə bilirdim Latin Amerikası rəqsidir, Bachata. Sən demə Dominikan Respublikasının milli rəqslərindən biriymiş. O, nə bilim, salsadı, Bachatadı, belə rəqslər vardı, Latin Amerika rəqsləri. Həmin, indi bu gənclər... Varsa yarışda bunu elə səydilər, əminəm ki, əməlli başda yer gəlib tutardılar. Maraqlıdır. Bilmirəm, bu gənclər Azərbaycanlıdır yoxsa əcnəbi, bu biraz sual doğurdu. Komentlərdə yazırdılar, biri deyirdi ki, İspanlılardır, biri dedi, yox, bizimkilərdir. Amma sonuçta bəs, ortada səslənir. O görüntü montaj da ola bilərmi, məsələn, olur? Onu da, onu deyilədilər, amma mən sonradan araşdırdım, baxdım, 2-3 belə video var. Başqa mahnılara da oynayıblar, tək bu deyil. Bildiyim qədərində montaj deyil, amma maraqlı görüntü kimi yadda qaldı. Şalaxo rəqsi ilə Bachata. Əgər həqiqətən belə ediblər. Maraqlıdır, həqiqətən, fərqli yanaşmaydı. Və digər görüntülərə orada nələr yadımızda qaldı? Rusiya, Ukraynada dünən yenə Kiyev vilayəti raket atəşinə məruz qalmışdı. Çox ciddi olaraq dəhşətli görüntülər var idi, partlamış yerlər filanlar var idi. Düzdür, Ukrayna tərəf dedi ki, iki balistik raket atılıb, ikisi də vurulub hava hücumuna müdafiə sistemləri tərəfindən. Amma bu raket hücumu onsuz da 2 il olur. 2 ildən çox da artıq Ukrayna raket hücumuna məruz qalır. Orada söhbət mövzusu bu uşaqların qorxusudur, travmasıdır. Balaca-balaca uşaqlar məktəbdən, baxçadan qaçaraq sığınacaqlara doluşur. Necə ağrıdır, ürək ağrıdan görüntülər. Bilirsən, çox belə maraqlı deyim, yoxsa təzadlı deyim. Yəni, əlbəttə biz terrorun hər növünü qınayırıq. Krokus City Hall'da baş verən hadisələr fonunda dünyası dəyişən uşaqlar, günahsız insanlar fonunda terrorçuları bu qədər işgəncələrə məruz qoyan və bu qədər ölkədə, Ukraynada o qədər günahsız insanın ölümünə səbəb olmaq. Yəni, terrora məruz qalan bir dövlət olaraq özü də belə uşaqların qorxusuna, travmasına səbəb olmaq nə dərəcədə doğrudur, bu da ayrı söhbətin mövzusudur. Həqiqətən də dünyaya biz müharibə arzulamırıq, istəyərdik ki, çox tez bitsin. Əvəzində bitmək nədir? Ardı gəlir, uzanır, körpələr, az yaşlılar, günahsız insanlar qurbana çevrilir. Kəş uşaqların eşitdiyi tək gürültü səsi o atəş və şanlı şeyhləri olardı. Kəş. Kəş. Həqiqətən. Bir də Heydər Əliyev mərkəzində quraşdırılmış o, ay, o texnika çox gözəldir. Deməli, Azərbaycan bayrağının rənglərindən ibarət parçadır. Parça da tüldür, filandır, nədir bilmirəm. Və o elə qurulub ki, kənara çıxmır. O dairənin içində fontan kimi installasiyası deyirlər də, fontan installasiyası. Uçur, havada uçuşur Azərbaycan bayrağı. Çox eksotik görüntüdür. Ora gedən, ümumiyyətlə, mən əminəm ki, bir çoxlar olmayıb orada, heç mən özüm də olmuşam. Amma deyilənə görə içərisi çox maraqlıdır, Heydər Əliyev mərkəzi. Arada vaxt eləyib yetmək lazım. Hə, gedmək dəyər bir yerdir, çox sənətsəl bir mərkəzdir ora. Və orada belə bir şey quraşdırıblar, o da ora gedən ziyarətçilər. Orada belə xüsusi günlər də keçirilir. Bəli, ziyarətçilərin diqqətini çəkib orada. İcazkar görünür. Bax, bayraq havada bir... Kimi ideyasıdırsa havada. İdeya çox möhtəşəmdir. Kimlər ərsəyə gətiribsə, əsən. Belə, görüntülərimiz çox olacaq. Biz izləməyə davam eləsəz, həm ölkədən, həm dünyadan xəbərdar olacaqsınız. Nələr yaşandı, nələr baş verdi, online media nəyə yazdı, sosial şəbəkələri indi təqdim elədi, əlbəttə ki, amma müxtəlif sahələrdə yaşanan hadisələrdən də sizi xəbərdar edəcəyik. Müzakirə mövzumuzu isə nəyin çoxluğundan əziyyət çəkirik? Ölkədə sizcə nəyin sayı azalmalıdır deyə soruşuruq. Yazın gəlsin. Və sosial şəbəkədən söz düşmüşkən, dünən sosial mediada bir videoda paylaşıldı. Deməli, hüquq mühafizə orqanları əməkdaşlarının formalarından hadisənin Rusiyada baş verdiyi iddia olunur. Deməli, bir görüntü yayılıb, polis bölməsidir, araşdırma gedir. Orada bir dənə kişi əli arxasından bağlı, ya əlüzünü əli arxasına qoyub, bilmirəm, başını divara çırpır, o dolaba çırpır, hamı da gəlir bunu götürür. Bu kadrları çox verməyə yaxından, çünki başında qan var. Bu hissədən etibarən verməyək,
Ha, bulurlanıb, bulurlanıb, sorun deyil. Bu şəxs ermənidir. Polis bölməsində, xəbər belə yayıldı ki, polis bölməsində məsuliyyətdən yaxa qurtarmaq üçün özünü zədəliyir ki, bunu dindirməsinlər, bunu sorğu-suala çəkməsinlər. Ya da mənə işgəncə veriblər deyə iddia irəli sürəcək. Nə desən çıxar, erməni artistizmi, Oscar düşür, oradan bir mükafat gətirin. Sonra deyəcək ki, döyü-döyü boynuma qoydu. Ay, sağ ol. Hələ yaxşı, bunu 100% mən sizə deyim, əməkdaşlardan biri çəkib ki, hər ehtimala. Sübutdur da yəni. Ona bak, yox, arxadakı polis əməkdaşına bak, ümumiyyətlə reaksiya bilir ki, bu artistik pularda var da yəni. Matubutu quru deyə o xanımın orada. Deyir, Axber, ne inirsən Axber? Axber bunlarda erməni ilə qardaş deməkdir. Müharibə vaxtından dilmə düşüb o söz. Özləri özlərinkini birə başa düşə bilirlər ki, yəni sən neyi nədin yəni? Çox belə, nə bilim, valla. Təhlükəli adamlardılar. Nə, valla. Adam da deyirəm. Və elə ermənidən söz düşmüşkən, 30 ildən çox da ermənilərin işğalı altında olan bizim kəndlərimiz var. Düzdür, həmin kəndlərin bir çoxu azad olunub, demək olar ki, 99% azad olunub. Çox kiçik faiz bu Qazağın kəndləri ki var, onlar hələ ki erməni işğalındadır. Azərbaycan tərəfindən Rasim Musabayevun bir qədər əvvəl biz statını dilə gətirdik ki, Azərbaycan orada təmizləmə əməliyyatı keçirə bilər. Biz müharibəyə qarşıyıq, amma təmizləmə əməliyyatı ola bilər. Bunun fonunda elə Rasim müəllimdən istədik bir fikir alaq ki, bizim mikrofona danışsın görək, nə gözlənilir? Kəndlərimizdə təmizləmə əməliyyatı olacaqmı? Ermənistanın işğalda olan Azərbaycan kəndlərinin Qazağın 7, Sədərəyin Kərki kəndinin qaytarılması ilə bağlı müzakirələr davam etməkdədir. Azərbaycan-Ermənistan sərhədlərinin delimitasiyası üzrə komissiyanın sonuncu iclasından sonra rəsmi Bakı ilkin mərhələdə Qazağın anklav olmayan 4 kəndinin qaytarılmalı olduğunu bəyan etdi. Ermənistanın baş naziri Nikol Paşinyan bəyanatında müəyyən ziddiyyətlər müşahidə edilsə də, erməni cəmiyyəti İrəvanın kəndləri təhvil verməyə hazır olduğunu düşünür. Əks halda isə xüsusi təyinatlar ora girib, kimsə müqavimət göstərəcəksə, zərərsizləşdiriləcək, qalanların çölə atıb öz nəzarətini təmin edəcək. Heç də bunun üçün böyük müharibəyə ehtiyac olmayacaq. Qısa müddətli bir neçə saat çəkən hərbi əməliyyat və s. Məsələ hərbi müstəviyə keçdiyi halda mən istisna etmirəm ki, o qeyri-anklav və anklav kəndləri hamısı nəzarətə alına bilər. Nikol Paşinyan məsələ ilə bağlı kənd sakinləri ilə də görüşdü. Lakin Ermənistan ordusu üzərində ciddi rəhbərlik təşkil edə bilməyən Paşinyan administrasiyası həm də özü üçün təhlükə yaradır. Belə ki, kəndlərin Azərbaycana qaytarılmasına qarşı çıxan radikal qruplar ötən gün Yerevanda polis idarəsinə də hücum etdilər. Bu isə anklav olmayan kəndlərin xüsusi əməliyyatlarla qaytarılacağını gündəm edir. Anklav hesab edilən digər 4 kəndin taleyinə gəlincə... Və düşünürəm ki, bunu da erməni tərəfi yaxşı başa düşür və məsələni belə bir nöqtəyə gəlib çıxmağına yol verməz. Ona görə də Paşinyan özü getdi orada, cəmaata başa saldı. İndi radikal qruplar var. İndi SNCR-dir, o bir zirzibildir, ağ qardaşlar bilmirəm nə. Hücum ediblər indi polis bölməsinə, qumbara atıblar, hatta düşürürlər. Ancaq bu birinci növbədə Paşinyan hökumətinin özünə təhlükə yaradır. Zəhmət çəksin, zərərsizləşdirsin. Görünən odur ki, Bakının səbir kasası daşır və ya sülh, ya da xüsusi əməliyyatlarla çox yaxın vaxtlarda sözü gedən kəndlərimiz işğaldan azad ediləcək. Bakının səbir kasası daşır və bizim səbrimizlə oynamaq olmaz. Bunu qarşı tərəf çox yaxşı bilir. 44 günlükdə də bildilər, ondan sonra da bildilər. Ona görə də Paşinyan rejimi və onun deməli, dövlət qurumları həmin o təxribatçılarla çalışmalı, onları sakitləşdirməli və başa salmalıdırlar həqiqətləri. O keçən dəfə Paşinyanın bir sərt dəfə qınlayırıq tənqid edirəm, çox maraqlı bir söhbət oldu. Öz daxili iclaslarında belə, düz onun ictimaiyyəti açıqlamır, daxili iclaslarında deyib ki, biz deməli, tarixi Ermənistandan, indi özlərindən uydurduqları bir tarix var, o heç o öz yerində, tarixi Ermənistandan real Ermənistana qayıtmalıyıq. Qayıtmasaq,
Real Ermənistan da bir gün tarix olacaq. Belə maraqlı bir cümlə qurmuşdu. Əslində dediyində həqiqət payı var. Tarixi hissəsini kənara qoyuram. Əslində o Real Ermənistanın ki, da tarixinə geçsən, o, heç onlar da Ermənistanın deyil. Daha doğrusu sözünün mahiyyəti yaxşıdır ki, cəmaatına başa salır ki, ay cəmaat, reallığa qayıdında da ayılın, uydurma xülyalardan əl çəkin. Bu kəndlər bizim olmayıb, qaytarmaq lazımdır bunları. İndi bilmirəm, bunu hələ ki cəmaata demir, öz partiya daxilindəki silahdaşlarına deyir. İndi bunu öz cəmaatına nə vaxt yerdə biləcək, necə olacaq, bunu da zaman göstərəcək. Çox uzağı yox, elə Qarabağ namələri oxusalar bəsdə onlar. Bəli, qısa anonslarımızı izləyək, sonra yenə buradayıq. Ət satışında yeni qayda. Heyvan haqqında olan məlumatlar, bunların izlənilməsi mümkün olacaq. Qəssabların yalanı necə ifşa olunacaq? Əsas həmin yerlərdə də bu QR kodların tətbiq olunması vacibdir. Mənzil daxilində elektrik təhlükəsi. Hər hansısa bir qısa yüklənmə səbəbindən artıq qısa qapanma və yanğın hadisələri baş verir. Təhlükəsizliyə görə kim məsuliyyət daşıyır? Bunların cavabdehliyi mənzil istismar sahələrindədir. Anonsları izlədiniz, mənzil daxili elektrik xətlərində problemlər yaranır. Bəzən bu problemə görə kim məsuliyyət daşıyır? Ev sahibi mi, Fövqəladə Hallar Nazirliyi mi, yoxsa MTK mı, JEK mi, kim? Biz bu məsələni araşdırmışıq. Çünki zaman-zaman belə problemlər üzə çıxır. Əslində bu, hətta fərdi yaşayış evlərində də ciddi problemlərə səbəb olur. Böyük yanğınlara gətirib çıxardığının hətta şahid olmuşuq. Belə xəbərlər az verməmişik, az təqdim eləməmişik. Ona görə də bu məsələni ətrafla araşdırdıq. Bir qədər sonra sizin üçün qaranlıq qalan məqamların hamısını aydınlıq gətirməyə çalışacağıq. Sualımız isə belədir ki, nəyin çoxluğundan əziyyət çəkirsiniz? Nəyin sayı azalsın deyə sual ünvanlamışıq. Tamaşaçılarımızda yazırlar. Zaur bəy Zərdabdan, Bıçaqçı kəndindən yazır. Əvvəlcə yazır ki, bir bizə qonaq gəlin. Gedək də. Gəlin Haradır? Sizə Zərdabın Bıçaqçı kəndi. Gör sizi qardaşınız necə qarşılayır. Eşq olsun, ay Zaur müəllim. Gəlmişkən. Gəlmiş kimi oldu. Gəlmiş kimi oldu həqiqətən, amma bir gün yolumuz oradan düşsə, valla mütləq xəbər eləyəcəm. İllərdir sizin adınızı eşidirik məhz bu cür verilişlərdən. Yazır ki, marketlərin sayı azalsa süni qiymət qalxması qaçılmaz olacaq. Azalmasa yaxşıdır ki, çox olanda rəqabət də olur. Heç olmasa qiymət artımına getmirlər. Sayı az olsa tələbat yüksələ bilər. Belə bir yanaşması var. Məsələn, kifayət qədər ölkədə özəl xəstəxana var. Sizcə qiymətlər azalır? Məncə yox. Daha da artırırlar. Elə bir bəhsə bəhsə. Hələ çoxdur deyə belə qiymət var. Gör, indi onun sayı azalsa necə qiymətlər dağ başına çıxacaq. Bu da var da, bilmirik orasını. Bir də yazıq tamaşaçımız, yeni tikilən evlərin sayı azaldılmalıdır, yerinə ağaçlar, parklar salmalıdır. Mübariz Qardaşov yazır, onsuz da o evlərin, mübariz bunu yazmayayım, axırını mən deyim, onsuz da evlərin ev ehtiyacı olan insanlara dəxili yoxdur, ala bilmirlər. Amma o evlərin sayı azaldısa da, məncə evlərin yox, o qədər belə tikililər var, sahibkarlıq tikililəri filanlar. Həqiqətən də çox tikililər var ki, onların sayı azaldılmalıdır yerinə piyadalar üçün yollar, parking yerləri. Bəzələri heç nəyə yaramır, illərdə elə istifadəsiz qalıb, var belə yerlər. Paytaxtda parking yerlərinə çox ehtiyac var, maşın saxlamağa yer yoxdur. Cəmaatın gəzmişi üçün piyada yerlərinə bölgələrdə də var əslində, söhbət sadəcə paytaxtdan gedir. Bölgələrdə də elə binalar var ki, sovetlər dönəmində hansısa zavod, fabrik kimi fəaliyyət göstərir. Çox böyük ərazini əhatə eləyir, amma baxırsan ki, heç nə. Ancaq belə sahibsizliklərin yığışdığı bir yerə çevrilib. Ay, sağ ol. Və xəbərlə davam edəcəyik. Krokus City Hall-da terror törədənlərdən biri güc strukturlarından qaçmaq üçün meşədə ağaca çıxıbmış. Həmin görüntülər paylaşıb. Paylaşılır. Qədər qaçacaqsa. Valerjon Mirzəyevin saxlanmanın kadrları nümayiş olunub. Ümumiyyətlə, çox belə maraqlı terrordan, belə terrorçuluqdan danışmaq kimi çıxmasın. Adətən görürük ki, bu terror təşkilatlarının üzvləri terroru törətdikdən sonra öz həyatlarını bitirirlər. Çünki ələ keçməmək üçün öz həyatlarını bitirdilər. Bu, onların zaten missiyasıdır. Belə qarşılarına hədəf qoyulur. Amma bunlar niyəsə öz həyatlarına son qoymaqda düşünməyiblər və qaçmağa cəhd ediblər. Adətən IŞİD-dir, PKK-dır, onlar belə canlı bombalardır. Kamikadze, bəli, partladırlar üzlərini. Ümumiyyətlə, o qədər belə baxırsan, görüntülərə baxanda adamı çox maraqlı, qaranlıq qalan məqamlar var. Buna görə, məsələn, deyirlər ki, necə oldu ki, sən bu qədər
insanın hayatına son koymuşsan, belə bir büyük terror aktı törətmişsən və düşünürsən ki, Rusiya kimi təhlükəsizlik qüvvələrinin güclü olduğu bir ölkədə hələ bir 300-500 kilometr qaçıb canını qutara bilərsən. Yəni, ola bilər ki, haradasa belə hadisələrdə törədənlərə şiddət də göstərirlər. Yəni, insanların qəzəbi də haradasa başa düşülərdir. Aydındır. Amma sən, yəni, onu əgər məhkəmə qarşısına çıxanda o vəziyyətdə çıxıbsa, sonrasını təsəvvür belə etmək. Hədə, yəni, sən bilmirsən, sən ələ keçsən, sən nə gözləyir? Yəni. Neyse ki, belə, yaxşı ki, əslində, tutulublar, yaxşı ki, mühakimə olunacaqlar. Allah terrorda həyatını itirənlərə də rəhmət eləsin. Biz isə ötən həftənin Guinness rekordları ilə davam edirik. Ötən həftə ərzində qeyd alınmış rekordlardır, isti-istidir. Həftə bitən kimi bir yaraya gətirib sizə təqdim edirik. Amerikalı Andrew Basso qolu qandalı halda ağzı qıfıllanmış akvariumdan ən tez xilas olan şəxsdir. Bunun üçün ona 2 dəqiqə 11 saniyə bəs edib ki, bu da Guinness üçün kifayətdir. Malidən olan bu ailədə 9 uşaq birdən doğulub. Rekordlar kitabına ona görə düşüblər ki, bu uşaqların hər biri yaşayıb və onlar belə doğulan ən uzun ömürlü uşaqlardırlar. 4 oğlan, 5 qız. 7,84 saniyəyə bir butulka sosu içən Almanyalı Andre Ortov da rekordçudur. Bu hərəkəti 1 saat eləmək də hər adamın işi deyil. Qadınlar arasında Brittany Kali bunu 840 dəfə bacara bilib. Kişilər arasında isə Brian Reilt rekordçudur. O 24 saat ərzində 11,988 dəfə bu hərəkəti təkrarlayıb. Filippində isə 5,596 şəxs birləşərək belə bir görüntü yaradıblar. Bu, ən böyük insan orqanı təsvir edən fleşmobdur. Avstraliyalı Brandon Kelbich gözü bağlı halda 96 dəfə 3 topu tuta bilib. Bir dəqiqəyə 600 dəfə Munchagini boks kisəsinə vuran Samuel Spragi də ötən həftənin rekordçusudur. Bir dəqiqəyə 132-dən çox belə tullanış edə bilsəniz, bu hindistanlı oğlanın rekordunu təzəliyəcəksiniz. Bir dəqiqəyə 63 sıçan tələsini dilinə vurub işə salan Amerikalı Cassie Severin də Guinness-ə ötən həftə adı yazdırıb. Pakistanlı Məhəmməd Rəşid isə geyinib boks əlcəyini düşüb şarların canına. Bir dəqiqəyə 72 şarı partladaraq olub rekordçu. Bunu bacarırsınız, topları 2346 dəfə fırlada bilib. Biri tenis topunu atır, digər də beləcə tutur. Bir dəqiqə 26 topdan çoxunu tuta bilsəniz, rekordçu siz olarsınız. Mən ümid edirəm ki, o sıçan tələsi işləmiş olmuyor. Zavoddan təzə çıxmış məhsul olur. Çox ümid edirəm buna. Amma orada elə rekordlar var ki, onları biz də eləyə bilərik. Məsələn, orada şar partlatmaq var. Bəlkə onu mən çıtma ilə partlatsam... O sənə elə gəlir. Rekord... Çətin deyil. Nəyə partlatı çətin deyil? Şar partlatma nəyə çətindir ki? Bir dəfə bibim oğlu bizə gəlib, dedi ki, yumurtanı belə əlində tutub sıxıb sındıra bilərsən. Mən də şirniyyət edirdim. Babam da qarşımda oturub. Nəsə, bu məni çox həvəsləndirdi ki, mən orayı korda imza atdım. Demək ki, tutdum əlimdə. Mən də onsuz da qabağımda yumurta var idi, yəni belə götürdüm. Var gücümlə sıxdım ki, həqiqətən çətində yumurtanı belə tutub sıxıb sındırmaq biraz qəliz məsələdir. Belə tutdum ki, sıxım sındırım, yumurta partladı. Sarısı getdi babamın sifətinə. Sonrasını nə mən deyim, nə sizə işləyim. Bir qaçdı, qovdu, başladı. Ondan sonra hansısa rekordu təcrübədən keçirmək ağlıma gəlmir, riskliydi. Allah rəhmət eləsin ölənlərinizə. Amin. Sən belə travmalı rekord xatirəm var. Yazıq kişi belə baxa-baxa qaldı üzündə yumurta. Sən neynirsən, abala? Mən də belə bir anlıq dayandım, sonra gördüm, yox, dayanmağın yeri yoxdur. Amma elə təhlükə. Fütüv! Elə təhlükəli nömrələri sınaqdan keçirə bilmərəm, amma şar partlada bilərəm çıtma ilə. Yox, çətindir. Valla sənə elə gəlir. Hava axını ki, o istiqamətini dəyişir, hay belə eləyirsən partlamır. Orada şar varsa, Zavra demirən şarı fürsün, gəlin partladın. Xəbərlə davam edirik. Eləyək də. Pozitiv görüntülər var. Danimarkada, Baxçada qeyd alınıb həmin görüntülər. Nəzarətçilər, azərbaycanlıların bu sevincinə mani olmayıblar. Uşaqlar palçıqda o ki var, palçığa bürünüblər. Aha. Uşaqların palçıq sevgisi deyirlər. Ümumiyyətlə, fikir verin görüntülərə.
Deməli, biz adətən məsələn görürük də, uşaqla gedirsən məsələn balaca uşaqdır. Harada palçıq var, su var, gedir ayağını salır. Ay bal, ay Leyla, bu tut bura gəl, abala girmə ora. Əslində xoşu gəlir. O şappıltı səsi gəlir. Bütün uşaqların xoşu gəlir də bu palçığa şappıltı ilə girməkdən. Danimarkada belə xüsusi çırpıb keçirlər. Danimarkada da deyiblər ki, bunları onsuz da bütün günü abala ora girmə, abala bura girmə, gəlin bir dəfəlik salaq gözlərin qurdu ölsün. Bir dəfəlik salaq palçığın içinə ki, bir aylıq limiti doldursunlar. Dincəlin. Hala, bunu istəyirdiniz, gələ. Ağzı gözü palçıqdır, ay Allah. Yox, möhkəm belə qutqal, gödəkçələr geyindiriblər əyinlə. Xoşbəxtliklərinə baxıyım. Uşaqları xoşbəxt eləməyə nə var ya? Sonra onları aparıb çimizdirmək lazımdır. Maraqlı görüntülər idi, amma siz siz olun. Belə şeylərə çox risk eləməyin. Bura Danimarka deyil. Bura reallıqlar başqadır. Belə, maraqlı görüntülər təqdim etdiyim mesajlarımız da var. Fasiliyə mi ayrılırıq, mesajlara mı baxırıq? Bir iki mesaja baxın, bizi deməli, daimi tamaşaçımız Zülfiyyə xanım deyir, ata-baba yurduna Cəlləbada gəlmişəm. Burada hava soyuqdur, bizi də salamlayır. Əleyküm salam, göndərən sağ olsun. Xoş istirahətlər. Xoş istirahətlər. Bir tamaşaçımız deyir ki, salam, sabahınız xeyir olsun. Tovuzanın Əyyubu kəndindən yazıram. Kərimli Elşad, burada havalar istiləşir, gah yağış yağar, gah da istiləşir. Belə qəribə hava var. Yaz əslində budur da. Gah soyuq olur, gah isti olur. Sizi görəndə sevinirəm, amma kafelərin sayı çoxdur, pul olan açır deyir. Belə bir mesaj var. Kafelərin sayı azalsın mı deyirsiniz? Azalsın mı bilmirəm, amma kifayət qədər var yəni. Bir də yol partnerim var. O baxırsan ki, çox maraqlı fərqliliklər eləmək istəyənlər də var. İndi eləmək istəyən var, amma indi bu açır, bu açır. Nə qədər tələbatlıdır. Açırlar axşama kimi. Açırlar axşama kimi də oturub müştəri gözləyirlər. Gələn yox. Yox, məncə hara getsən yer tapa bilmirsən. Yəni danışırsan əksər yerlərdə. Tələbatlı yerlər. Yəni gedirsən. O qədər yer var ki, demirəm nə edirlər orada. Dilməmiş söz gəldi. Nəsə demə. Qısa fasiləmiz var. Ardınca Fatma Zahiddən son səhər xəbərlər gəlir. Ət satışında yeni qayda. Heyvan haqqında olan məlumatlar, bunların izlənilməsi mümkün olacaq. Qəssabların yalanı necə ifşa olunacaq? Əsas həmin yerlərdə də bu QR kodların tətbiq olunması vacibdir. Mənzil daxilində elektrik təhlükəsi. Hər hansısa bir qısa yüklənmə səbəbindən artıq qısa qapanma və yanğın hadisələri baş verir. Təhlükəsizliyə görə kim məsuliyyət daşıyır? Bunların cavabdehliyi mənzil istismar sahələrindədir. Bir daha sabahınız xeyir olsun, dəyərli tamaşaçılar. Səhər xəbərləri ilə yenidən qarşınızdayıq. Sizinlə mənəm Fatma Zahid qızı. Azad olunmuş əraziləri avtobus reyslərinə aprel ayı üçün biletlər martın 27-sində saat 11-də satışa çıxarılacaq. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən verilən məlumata görə bilet satışı yolumuz Qarabağ AZ portalı üzərində onlayn qaydada həyata keçirilir. Vətəndaşlar bilet almaq üçün şəxsiyyətini təsdiq edən sənəddəki məlumatları sistemə daxil etməlidirlər. Hər bir bilet yalnız şəxsiyyət vəsiqəsi ilə eyniləşdirilən vətəndaş tərəfindən istifadə oluna bilər. Biletlər alındıqdan sonra başqa şəxsə transfer edilməsi mümkün deyil. Sərnişinlər gediş və qayıdış biletlərini əvvəlcədən eyni vaxtda sifariş etməlidirlər. Gürcüstan regionda sabitliyin və sülhün bərqərar olmasına tərəfdardır. Biz ümid edirik ki, Ermənistanla Azərbaycan arasında sülh sazişi imzalanacaq. Bunu Gürcüstanın baş naziri İrakli Kabaxidze, İrəvanda erməni həmkarı Nikol Paşinyanla birgə mətbuat konfransında deyib. O, Nikol Paşinyanı yenidən Gürcüstana səfərə dəvət edib. Gürcüstan Cənubi Qafqazda sabitliyi və sülhü qətiyyətlə dəstəkləyir. Biz regionda baş verən proseslər barədə ətraflı danışdıq və problemlərin həllində birgə səylərimizin vacibliyini vurguladıq. Ümid edirəm ki, Ermənistan və Azərbaycan arasında sülh sazişi prosesi uğurla nəticələnəcək. Gürcüstan regionda sülhün və sabitliyin təmin olunması da öz müsbət rolunu oynamağa hazırdır. Moskva vilayətində törədilən terror aktı ilə bağlı daha 3 nəfər barəsində həbs qətimkan tədbiri seçilib. Dilovar Aminçon və ataları İsrail İslamov barəsində 2 ay müddətinə həbs qətimkan tədbiri seçilib. Onlar terrora kömək etməkdə ittiham olunurlar. Məlumata görə Dilovar İslamov terror aktında şübhəli bilinən şəxslərin idarə etdiyi avtomobilin sahibidir. Terrorçular həmin avtomobildə konsert zalına gediblər və daha sonra hadisə yerindən qaçıblar. Həmçinin 4 nəfərin məhkəməsi keçirilib.
keçirilib. Ötən gün Tacik əsilli Dalerjon Mirzayev, Muhammed Sobir Feyzov, Sayda Kamari, Raçabilotse və Şamsiddin Farudin ibarəsində məhkəmə mayın 22-sinə qədər həbs qətimkan tədbiri seçib. Dövlət sirri sayıla biləcək məlumatın açıqlanması təhlükəsi ilə Feyzovun məhkəməsi mətbuata qapalı keçirilib. Moskva terror hadisəsinin şokundan ayılmamış növbəti terrorun baş verəcəyi haqqında xəbərlər yayılıb. Krokus City Hall'daki terror aktı zamanı xəsarət alanların müalicə olunduğu xəstəxanaya bomba qoyulduğu və partlayış baş verəcəyi barədə məlumat verilib. Dərhal əraziyə cəlb olunan xüsusi xidmət orqanlarının əməkdaşları 900 nəfəri təxliyə edib. İstintaq Komitəsinin Moskva vilayəti üzrə baş idarəsindən bildirilib ki, əməliyyatlar nəticəsində klinikaya bomba qoyulması xəbəri öz təsdiqini tapmayıb. Rusiyanın hüquq mühafizə orqanları eyni təhlükə ilə bağlı Moskvada ona yaxın ticaret mərkəzində araşdırma aparıb, həmin məkanlardan ziyarətçilərin çoxu təxliyə edilib. Bu ayda Krokus City Hall'a edilən hücuma görə məsuliyyəti üzərinə götürən işi Rusiyanı növbəti terror aktı ilə hədəliyi bildirilib ki, qruplaşma üzvlərinin işgəncə ilə dindirilməsinə etiraz olaraq Rusiyada növbəti terakt təşkil ediləcək. BMT Təhlükəsizlik Şurası Ramazan ayında Qəzada dərhal atəşkəs tələb edən qətnamə qəbul edib. Qətnamə layihəsi 15 üzvdən ibarət BMT Təhlükəsizlik Şurasında səsə qoyulub, qanun layihəsi 14 H və 1 B tərəf səsi ilə qəbul edilib. ABŞ səs vermədə bir tərəf qalıb, danışıqlardan sonra qətnamə layihəsində daimi atəşkəs ifadəsi razılaşdırılıb. ABŞ nümayəndə heyəti son anda daimi ifadəsini qalıcı ilə əvəz edərək layihə mətnində dəyişiklik edilməsini istəyib. Rusiyanın səs vermədən əvvəl bəyanatın orijinal variantına dəyişdirilməsi ilə bağlı düzəliş təklifinə ABŞ tərəfindən veto edilib. Qeyd edək ki, oktyabrın 7-sindən sonra Qəzada atəşkəs tələb edən qətnamə ilk dəfə BMT Təhlükəsizlik Şurası tərəfindən qəbul edilib. Sadın əsas xəbərlərini təqdim elədik. Özünüzə yaxşı baxın. Hələlik. Və fasiləmiz bitdi, biz qayıtdıq. Mənzil daxilində elektrik naqillərinin bəzən qısa qapanma nəticəsində alışıb yanması baş verir. Bu cür hallarda kim məsuliyyət daşıyır? Bunu araşdırmışıq, bir qədər sonra təqdim edəcəyik. Mesajlar da yazılır bizə müxtəlif mövzularda, bəzi təbriklər də var. Qubanın Qamqam kəndindən salamlayıram sizi. Evruz bəy bacıoğlusu Fəxrini ad günü münasibətlə təbrik edir. Onları da təbrik edir. Biz də Fəxrini doğum günü münasibətlə təbrik edirik. Həmişə ailəsinin fəxri olsun. Xoşbəxtlik, firavanlıq arzu edirik. Davam edirik xəbərlərimizlə. Çox maraqlı bir xəbər var. Bakıda özünü göz görə-görə ölümə atan qadını göstərəcəyik. Bakıda avtomobil yoluna çıxan qadının təhlükə saçan hərəkətini velosiped sürücüləri kameraya çəkiblər. Hadisə havalimanı yolunda baş verib. Belə ki, velosiped sürücüləri söz gedən yolda hərəkət edən zaman bir qadının yolun ortasında olduğunu görərək onun hərəkətlərini müşahidə etməyə başlayıblar. Məlum olub ki, o özünü avtomobillərin önünə atmağa çalışıb, sürücülər onu yoldan çıxarmağa çalışsalar da qadın yenidən yola qayıdaraq öz əməlindən əl çəkməyib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, görüntüdə əks olunan qadının şəxsiyyəti məlumdur. Onun tüfeyli həyat tərzi sürən şəxs olması müəyyən olunub və barəsində qanunvericiliyə uyğun tədbirlər görülüb. Bəli, belə halların biz birinci dəfə deyil şahidiyik. Əvvəllər də belə hallar olub, kimlərsə özlərini maşın altına atmağa cəhd ediblər ki, bilmirəm, qarşı tərəfdən təzminatını tələb etsinlər, cəmatı bəlaya mı salsınlar. Bilmirəm, özündə deyil, baba, velosipedçilər onu uzaqlaşdırır yoldan. Ateş yolda, nə maşını ayarlayırsan? Nə cəmatı bədbaxt edirsən? Niyə cəmatı bədbaxt edirsən, deyir velosipedçi. Həqiqətən də adam demək söz tapmış. Polis məsələni araşdıracaq yəqin ki. Yəqin ki, araşdıracaq, düzdür. Mənzil daxilində elektrik təhlükəsi. Hər hansısa bir qısa yüklənmə səbəbindən artıq qısa qapanma və yanğın hadisələri baş verir. Təhlükəsizliyə görə kim məsuliyyət daşıyır? Bunların cavabdehliyi mənzil istismar sahələrindədir. Belə, sujetimizin vaxtı gəlib çatdı. Biz bugün mənzil daxilində elektrik xətlərinin yaratdığı təhlükədən
bəhs edən bir sujet hazırlamışıq. Çünki bu məsələ elə bir məsələdir ki, buna görə kimin məsuliyyət daşıdığı bəzən mübahisə doğurur. Bəziləri deyir ki, bu ev sahibinin məsuliyyətindədir. Bəziləri deyir ki, buna MTK nəzarət etməlidir. Bəziləri deyir ki, JEK-in səlahiyyət çərçivəsində olan məsələdir bu. Biz araşdırdıq görək. Mənzil daxilində bir hadisə baş verərsə qısa qapanma nəticəsində buna görə kimlər cavabdehlik daşıyır? Araşdırmalar göstərir ki, yaşayış binalarında yanğınlar daha çox elektrik xəttlərindəki qısa qapanmalara görə baş verir. Ekspertlərin fikrincə bu yükləmənin çoxluğu ilə əlaqəlidir. Xüsusən çox mənzilli yaşayış binalarına baxsaq, mənzillər təmin olunur. Əksər hallarda binalara qazın verilməsi uzun illər çəkir ki, qazın verilməməsi səbəbindən soyuq aylarda vətəndaşlar məcburən evlərə əlavə istilik təhsilatları quraşdırırlar. Bu da təbii ki, yükləməyə səbəb olur. 1907 yanğın hadisəsindən 1279-u yaşayış sektorunun payına düşmüşdür. Bu 1279 yanğından isə 161-i çox mənzilli yaşayış binalarının payına düşübdür. 1117 yanğın hadisəsi isə fərdi yaşayış evlərinin, onların yardımcı tikililərinin, eyni zamanda fərdi yaşayış evinin həyat yanı sahələrində toplanmış ot tayalarında baş vermiş yanğın hadisələrinin payına düşmüşdür. Bəs yeni binalar istismara verilərkən Fövqəladə Hallar Nazirliyi tərəfindən hansı yoxlamalar aparılır? Tikinti norma və qaydalarının yanğına qarşı tələblərinin tam və yaxud da ki, qismən tətbiq edilmədiyi halda sifarişçiyə imtina cavabları verilir. Nöqsanlar aradan qaldırıldıqdan sonra daxil olan yenidən layihələrə tərəfimizdən baxılır. Bütün yanğına qarşı tələblərin tətbiqi tam həcmdə yerinə yetirildikdən sonra müsbət cavab verilir ki, bunlar da bu sənədlər əsasında tikintilərinə başlayırlar. Bakıda istismar müddəti bitmiş yaşayış binalarında yanğın olma ehtimalı çoxdur. Çox mənzilli yaşayış binalarından fərqli olaraq köhnə istismar müddətini bitirmiş binaların da elektrik naqilləri, su boruları və digər kommunikasiya xətləri də adətən öz istismar müddətini bitirir və o səbəbdən hər hansısa bir qısa yüklənmə səbəbindən artıq qısa qapanma və yanğın hadisələri baş verir. Maraqlıdır, bəs mənzillərin içərisində elektrik xətlərini kim çəkməli, məsuliyyətini kim daşımalıdır? Çox mənzilli yaşayış binaları ilə münasibətdə həmin binaların yanğın təhlükəsinə görə məsuliyyəti mənzil tikinti kooperativlərinə məxsus binalarda kooperativlərin sədrləri daşıyırlar. Köhnə 5 mərtəbə, 9 mərtəbəki binalar ki vardır. Bunların cavabdehliyi mənzil istismar sahələrindədir. Bu binaların içərisində yerləşən mənzillərə görə isə cavabdehliyi mənzil sahibləri və sakinləri daşıyırlar. Bəzi hallarda vətəndaşlar ucuz işçi qüvvəsi əldə etmək üçün daha ucuz işçilərə müraciət edirlər. Onlar da peşəkar olmadıqlarına görə həmin naqillərin düzgün aparılmaması və yaxud tələbdən uyğun naqillərin çəkilməsi nəticəsində bu cür hallar baş verir. Mənzillərimizi tərk edərkən qaz cihazlarını söndürmək, elektrik cihazlarını şəbəkədən ayırmaq lazımdır. Yanğın təhlükəsi zamanı isə şəhər daxili, eləcə də mobil telefonlarla 101 və ya 112 nömrəli telefonlara zəng etməliyik. Belə, bu məsələyə aydınlıq gətirmiş olduq. Əməyi keçənlərə təşəkkürlər. Biz isə bizim qaynar xəttimizə yazılan mesajlarla davam edirik. Ağdamdan Cəfər baba yazır, yaxşı ki efirdəsiz deyir, darıxmışdıq, yaxşı ki varsınız, belə bir mesaj var, təşəkkürlər. Maşının sayı azaldılsın yazan var tamaşaçılarımızdan. Qiymətlər azaltsınlar, marketin taksinin sayını yox, qiymətlər ucuzlaşsın deyir. Gəncədən keyfiyyətsiz qida məhsulları bıraxan şəxslər fabrikalar azaldılmalıdır, Gəncədən Sahil yazıb bu mesajı. Bugün mənim ad günümdə özümü və mənimlə eyni gündə doğum günü olanları təbrik edirəm, belə bir mesaj var. Biz də təbrik edirik Amma bugün dünyaya gələn hər kəsi. Amma öz adını qeyd etməyib, təəssüf ki, biz bilmirik söhbət kimdən gedir. Bir də Lökbatandan tamaşaçımız ki, bugün ölkəmizdə şadlıq evlərinin sayı çoxdur, onların sayı azalsa yaxşı olar. Vallahi elə usta toy zad yoxdur, azalmış kimidir. Şadlıq evləri bir də birsiz nə edirlər? Onlar xeyir iş filan olmayanda keçirlər, xeyir şəhər evi olurlar. Artıq missiyalarını da dəyişirlər. Mərasim evlərinə çevrilirlər. Həm də hansısa bir konsertlər filan da təşkil edirlər. Adi restoran kimi fəaliyyət göstərməyə çalışanlar da var. Neynəsinlər, hansısa bir formada qazanc əldə eləməlidirlər. Əlbəttə. O xərci də az deyil, onun işıq pulusu var, vergi var, o var, bu var. Heyəti dolandırmaq var, var. Beşiktaşdan görüntülərimiz var Türkiyədən. Hadisə baş verir burada. Avtomobil yaşayış evinə çırpılıb. Sürücünün İtalyan olduğu bildirilən qadını vurduğu da qeyd olunub. İki nəfər yaralanıb hadisədə. İki nəfər yaralanıb, qəzanın içəsində. Qəzaya bir də baxaq. Oy, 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 oy.
Dəymir, bir deyilsin həmin adama. Yüngül deyil daha doğrusu. Düz üstünə dəysəydi o adam sağ qala bilməzdi. Oy, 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 oy. Deyirəm, bəla gəlirəm demir də, qəza gəlirəm demir. Fikir verir, yolunla gedir də, səki ilə gedir. Adam idarə etməni itirib. Qaz yerinə əyləc, hə, əyləc yerinə qaz basıb, neyib bu adam? Həm də onsuz da İstanbulda çoxdur da belə dağlı təpəli enişli yoxuşlu yollar. Ona görə orada qəzalar tez-tez baş verir. Günün kriminal xəbərlərlə davam edəcəyi ölkə daxilində nələr baş verir, baxaq. Bakı şəhəri Səbail rayonu Qəsir küçəsində hər mərtəbəsi 750 kvadrat metr olan 4 mərtəbəli otel binasının, ikinci mərtəbəsində sahəsi 9 kvadrat metr olan saunanın yanar konstruksiyaları yanıb. Yanğın zamanı Fövqəladə Hallar Nazirliyinin müvafiq qüvvələri tərəfindən 25 nəfər təhlükəsiz əraziyə təxliyə olunub. Binanın qalan hissəsi yanğından mühafizə edilib. Göyçay rayonunun Yekəxana kəndi ərazisində Chevrolet markalı avtomobil VAZ-2107 markalı maşından toqquşub. Hadisə nəticəsində 2 nəfər müxtəlif dərəcəli xəsarətlər alaraq rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır. Bakı şəhərinin Xəzər rayonu Şüvəlan qəsəbəsi ərazisində sursat aşkar edilib. Sursatların döyüş tədbiqinə yararlı 3 ədəd əl qumbarası, 2 ədəd partladıcı, 132 ədəd mərmi, 1 ədəd tüstülü şaşka və 2 ədəd Kalaşnikov markalı avtomatın daraq olduğu müəyyən edilib. Mütəxəssislər tərəfindən zərərsizləşdirilməsi üçün ərazidən götürülərək kənarlaşdırılıb. Polis əməkdaşlarının keçirdikləri tədbirlərlə Xankəndi şəhəri ərazisində silah sursat aşkarlanıb. Ümumilikdə 7 avtomat silahı, 21 qumbara, 7 alışdırıcı, 25 patron darağı, 770 ədəd müxtəlif çaplı patron və digər sursatlar aşkar olunaraq götürülüb. Polis əməkdaşları külli miqdarda narkotik vasitələrin qanunsuz dövriyyəsinin qarşısını alıb. Ümumi çəkisi 23 kilograma yaxın narkotik vasitə aşkar olunaraq götürülüb. Mübarizə tədbirləri davam etdirilir. Bu da günün kriminal xəbərləri təqdim etdik sizə. Buzdovzadan bir görüntümüz var, onu da təqdim eləyək. Yolun vəziyyətindən narazıdırlar. Vay, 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 vay. Yəni, bunu, görüntülər özü danışır, şərh verməyə ehtiyac yoxdur, amma yenə də ünvanı deyək. Koroğlu küçəsi 33 nömrəli məktəbin yanıdır. Buzovna qəsəbəsindən söhbət gedir. Vay, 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 vay. Bax, yağış yağdısa bu yollar keçilməz olur. Məktəbin yanıdır, amma. Uşaqlar bu yollarla necə gedib gəlirlər? Düzdür, daha yəni bundan da bərbad yollar göstərmişik, amma fərq eləmir yəni. Hələ bu yağışdan sonra qurumuş vəziyyətdir. Yağış yağılan günlərdə, yağan günlərdə bəs necə olur bu insanların taleyi? Niyə bu yollara əncam çəkən olmur? Buzovna yolları dəfələrlə də göstərmişik də, demişik də, bir daha göstəririk də. O bələdiyyə filan seçəndə, hansı ki bu il var daha bələdiyyə seçkiləri. O ərazidə yaşayan adamlardır seçmək lazımdır ki, heç olmasa bir yoldan xəbərdar olsun. Olan problemlərindən xəbərdar olsun. O ərazidə yaşayan adamları seçin, bəli. Səs verin. Vallah deyirəm. Yəni, onsuz da heç kim qapıdan çıxıb belə görürəm ki, gedib baxmır ki, orada nə vəziyyət var. Heç kim olmasa da əksəriyyət belədir. Yəni, gələn görüntülər görünən kəndə nə bələdçi ki? Məktəbin yanıdır da, buradan o tərəf nə var qəsəbədə, ərazidə, kənddə? Məktəb ən çox gələn, gedən olan yerdir. Onun qarşısına da sən aparıb bir maşın çıngıl, qum tökmürsənsə, daha mən sənə nə deyim ki? Nə qədər deyim ki? Dünən Bakıda böyük ticarət mərkəzlərindən birinin içində həyəcan siqnalı verilib. Yanğın alarmı deyirlər, yanğın siqnalizasiyası işə düşüb və insanlar narahatlıqla ərazini tərk etməyə başlayıblar, təxliyə olunublar. Sonradan mikrofonla səsləndirilib ki, narahat olmayın, bu texniki xətadır. Sonradan ticarət mərkəzinin rəsmi sosial şəbəkə səhifələrindən paylaşım edildi və cəmaatdan üzr istədilər ki, bu texniki xəta baş verib. Özdə bu cür dünyada, Rusiyada bu terrorun olduğu bir vaxtda birdən-birə insanlar əməlli başlı qorxu keçiriblər. Cəmaat tələsik, hamı şeylə düşüb qaçmağa çalışır yuxarılardan, aşağılardan. Səsli şəkildə baxaq. Ha, belə, heç bir hadisə baş verməmişdir, deyir orada. Səki baş verməsin, amma ümumiyyətlə bu cür avadanlıqların saz vəziyyətdə olması, həmin mərkəzlərdə yanğın çıxışlarının işləy olması,
bütün bu məqamları vaxtaşırı nəzarət eləmək önəmlidir. Əlbəttə ki, söhbət sadəcə hansı hadisənin baş verməsindən söhbət getmir. Terror olmasın, başqa bir hadisə olsun. Hər zaman hər şeyə hazırlıqlı olmaqda fayda var, əlbəttə, deyə düşünürəm. Hələ də bu cür insanların çox olduğu, sıx olduğu yerlərdən söhbət gedirsə. Mərakeşin şimal-şərqində yerləşən Berkan şəhərini güclü qum fırtınası bürüyüb. Sosial şəbəkələrdə yayılan görüntülərdə qum fırtınası nəticəsində səmanın qızılı-qırmızı rəngə boyandığını görmək mümkündür. Mərakeş Meteorologiya Baş İdarəsinin məlumatına görə qum fırtınası ölkənin digər bölgələrində də yaşana bilərmiş hələ. Ona görə də ehtiyatlı olmaqda fayda var, deyirlər. Bu çətin də nəfəs ala bilməzsən, Çox. Belə, o yerlərə xas hava şərtləridir, hava şəraitidir, yəqin ki, öyrəşiblər. Rəhman Dəmirov Kürdəmirdən Sığırıldan yazır ki, nəqliyyat çoxdur, həddindən artıq çox, avtomobillərin sayı çoxdur, azaldılmalıdır. Belə bir mesaj var, maşın sayının azaldılması da hər zaman dilə gətirilən bir məsələdir. O da ictimai nəqliyyatda rahatlığın təmin olunması ilə əlaqədardır deyə düşünürəm. Heç kimə xoş deyil ki, saatlarla avtobus gözləsin. Ya da ki, 1-2 avtobus dəyişəsi olursan, taksilərin qiyməti də artdı. Əvvəl taksi ilə harasa getmək istəyən var idisə, artıq görür ki, qiymət o qiymət deyil, məcburiyyət qarşısında ya avtobus ya da deyir ki, əşi, ağına bozuna baxmaq lazım deyil, bir avtomobil almaq lazımdır. Çünki ora get, bura get, uşağı məktəbdən gətir, məktəbə götür, işe get, işdən gəl, gör nə qədər taksi pulu eləyir. Həqiqətən. Və sujetimiz var, sirli yerlərlə bağlı, hansı ki bu yerlərin yəni sirri açılmır hələ də, illər keçir hələ də. Bəlkə də açılması var, bizə demirlər, bilmirik. Biraz da mifoloji belə detalları var bu cür yerlərin. Gəlin baxaq, yaxından tanıyaq. Harvan mağarası Türkiyənin ən sirli və qorxulu yerlərindən sayılır. Balıkəsirdəki mağara böyüklüyü ilə diqqət çəkir. Ətrafının insan sümükləri ilə dolu olduğu deyilir. Kəndlilərin qoyunları ora girdisə çıxmır. Bir neçə çobanın da məhz burada itdiyini nəzərə alsa, mağara daha qorxulu yerə çevrilir. İçəridə nə var? Bu yeri qorxunc edən nədir? Hələ ki, dəqiq açıqlaması yoxdur. Apennin kolossosu. Bu heykəli adi hesab etmir italyanlar. İllərdir ki, onu qorxulu heykəl adlandırırlar. Heykəltaraş Giambologna tərəfindən düzəldilən nəhəng heykəli Apennin dağlarının ətə bürünmüş halı kimi adlandıranlar da var. Görür və eşidir deyə təsvir olunur. Xüsusən nəm hava onu tərləmiş və ağlamış kimi göstərir. Ona baxmağa gedənlər ətraf ərazinin də negativ enerji ötürdüyünü deyirlər. Michel qayaları, bura İrlandiyadır. Uçsuz bucaqsız okeanın içində yüksələn qayalar. 6-cı əsrdə yüzlərlə xristiyan keşiş buranı müqəddəs sayıb, yaşayıb, ibadət ediblər. 13-cü əsrdə onlar buranı tərk etdilər və beləcə qaya üstü qədim şəhər qorxulu yerə çevrildi. Pilləkanlar, heykəlciklər və ətrafdakı ölü sükutu təsəvvür edin. Sanki rahiblər yerlərini bu quşlara verərək tərk ediblər şəhəri. Cuicuilco piramidası Meksikadayıq, dairəvi, xaraba qalan qədim şəhərdir, sirləri ilə, cavabsız qalan sualları ilə diqqət çəkən şəhər, yuvarlaq piramidanın eradan əvvəl 1200-cü illərə aid olduğu ehtimal edilir. Cuicuilco xalqının əsasını qoyduğu şəhər haqda məlumatlar çox azdır, elə yerli əhali haqda da çox məlumata rast gəlinmir. Ehtimal ki, onlar kütləvi qırılaraq yer üzərindən siliniblər, arxeoloji qazıntılar sadəcə Oda sitayiş etdiklərini deməyə əsas verir. Bəlkə də elə böyük yanğın onların həyatına son qoyub deyə tarixçilər düşünürlər. Kavayen gölü, İndoneziyada yanar dağın içində yerləşən göl, yerli əhali şəninə çox əfsanələr uydurub. Bir də rənginin zamanla qırmızıya çalması buranın vahiməsini artırır. Bunu yaxınlıqdakı vulkanlarla əlaqələndirirlər. Bir də gecələr mavi tonqallar gölü işıqlandırır. Bu da vulkanın qırıntılarıdır, amma yerlilər bunu da mistik qüvvələrlə bağlayırlar.
Bəzən də belə yerlərdə əfsanələrin gücü, qüdrəti çox böyük olur. Yəni, nə qədər elmi cəhətdən bunu sübut eləməyə çalışsalar da, izahını versələr də, insanlar yenə də o inanmaq istədiklərinə inanırlar. Konspirologiya həmişə özünə yol tapıb yeriyir. Yəni, konspiroloji yozumlar hər zaman var. Hə, bir tamaşasını yazıb ki, mən istərdim ki, boşanmaların sayı azalsın, xanımlar barəsində bir nə versinlər, qərar versinlər ki, xanımlar həyat yoldaşından boşansa, həbs ediləcək. Niyə ki? Bəlkə belə boşanmaların sayı azala. Elə şey olar. Kişilər də kişi olsun, ailəsinə yaxşı baxsın. Yəni, hər tərəfli deyirəm. Kim kefinlə böyənir ki, boşanır ki? Yəni, hər tərəfli deyirəm ki, xanımlar dincəməsin sözümdən, natiq saatlıqdan yazıb bu mesajı. Heç kimi heç nəyə məcbur eləmək olmaz. Amma kimsə adətən kefindən boşanmıraq. Kim ailəsini dağılmasını istəyər ki? Normal ağlı başında olan, şüuru özündə olan adam ailəsini dağılmasını istəməz. Görünür, dözülməz həddə çatır hər şeyi ki, məcbur olub boşanırlar. Düzdür, bu qədər sayın artması da belə adama bir mənalı gəlmir. Yəni, nə oldu ki, birdən-birə bu qədər boşanmalar oldu? Statistik rəqəmlər həqiqətən də çoxdur. Amma niyə dözməlidir deyə də düşünürsən yəni? Qısa fasiləmiz var, sonra yenə buradayıq. Və fasilədən qaydan kimi istəyirəm birbaşa sizə bu məsələnin, o anonsda izlədiyiniz məsələnin sujetini təqdim edək. Qulaqlıq qulağımda yaxşı durmuraq. Çıxır. Eyb yoxdur. Nazimin səsini eşitməsən ola. Yox, eşitməliyik. İşdək ki, görək nə deyir, proqrama istiqamət verir. Deməli, biz bu ət məsələsində çox önəmli bir nöqtəyə gəlib çıxmışıq. Artıq ət kəsimi nöqtələrində vətəndaşlar, alıcılar QR kodla ətin mənşəyi barədə məlumat ala biləcəklər deyilənə görə. Bəs bu necə baş verəcək? Alıcılar əmin ola biləcəklərmi ki, orada onların əlində telefonuna gələn informasiya doğrudur və bu nəyi dəyişəcək ümumiyyətlə? Məsələn, bundan əvvəl xüsusi peçatlar vurulurdu da, bilirsiniz, möhürlər vurulurdu o ətə ki, yeni kəsilib, bugün möhürlənib. Sonradan məlum oldu ki, o möhürlü hissəni saxlayıb başqa ətin üstünə asıb onu satırlarmış. Nə bilim, at əti, eşşəy əti məsələsini heç demirəm. Ondan sonra dişi malı kəsib erkək adı ilə satırlar, müəyyən orqanları oradan asaraq. Belə insanların müxtəlif yollarla cinlə girib, aldatma üsulları var idi. Artıq QR kodların olması, deyirlər, bu problemləri həll edəcək. Bununla bağlı bir sujetimiz var. Sujet indi təqdim edək, yoxsa əvvəl artıq təqdim etmişik, göstərək. Etmişik də, göstərək. Nəyə gözləyirik? Göstərək, göstərək o zaman. Artıq ət alarkən satıcı ilə uzun-uzadı dialoga ehtiyac qalmayacaq. İndi ətin üzərindəki QR kodu oxutmaqla bütün suallarımıza cavab tapa biləcəyik. Bu, Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyi tərəfindən qurulan heyvanların və heyvan mənşəli məhsulların izlənmə sistemi sayəsində mümkün olacaq. Məhsulun mənşəyi, onun haradan gəlməsi, heyvan haqqında olan məlumatlar, yəni bura aiddir heyvanın növü, cinsi, yaşı, heyvanda aparılmış sonucu peyvanın tarixləri və s. Bunların izlənilməsi mümkün olacaq və bu da bizə imkan verir ki, fermadan süfrəyə qədər məhsullardan izlənməsin həyata keçirək. Artıq ölkə ərazisində agentliyin mütəxəssisləri tərəfindən ailə, kəndli və fermer təsərrüfatlarında identikləşdirilmiş heyvanlar və təsərrüfatlar haqqında məlumatlar avtomatlaşdırılmış qida təhlükəsizliyi informasiya sisteminə daxil edilir. Ekspertlər də bildirirlər ki, bu sistem bəzi qanunsuzluqları aradan qaldıracaq. Azərbaycanda bir çox ənənəvi olmayan at, eyni zamanda eşşək ətləri satışa çıxarılır. Hər bir insan ətin mənşəyini satıcının dediklərinə inanaraq öyrənir və burada da təbii ki, heç də hər kəs istihlakçının marağını gütmür. Yanlış, yalan məlumatlar da ola bilər. Görə bu sistemin olması çox vacibdir. Qeyd edək ki, QR kodda məhsulun daşınmasına verilmiş müşayiət edici baytarlıq sənədinin nömrəsi əks olunur ki, bu nömrə ilə istihlakçı sənədin əslini tələb edə bilər. Tövsiyəmiz ondan ibarətdir ki, həm qida məhsullarının biznesi ilə məşğul olan obyektlər, xüsusən pərakəndə satış obyektləri, həm də vətəndaşlarımız bu sahədə yeniliyin əmələ gəlməsini qəbul etsinlər və aidiyyəti üzrə həm ticarət şəbəkələrinin infrastrukturun yaradılması, əməkdaşların təlimləndirilməsi, mühüm həyata keçirsinlər ki, bunun üçün Qida Təhlükəsizliyi Agentliyi və onun regional bölmələrlə sıx əməkdaşlıq etməlidirlər. Sistemin bütün ət satış məntəqələrini əhatə etməsi vacibdir. Ancaq nə qədər əhatə edəcək? Bugün məhəllə arası
yerlərdə belə ət kəsim məntəqələri var ki, bunlar qanuna uyğunsuz şəkildə kəsim edirlər ki, düzünə kifayət qədər nəzarət monitorinqlər aparılır. Amma yenə də monitorinq aparılmayan yerlər də var ki, əsas həmin yerlərdə də bu QR kodların tətbiq olunması vacibdir. Sadəcə yəni böyük marketlərdə, böyük ət kəsim məntəqələrində deyil. Əgər kiçik sahibkardan hansısa bir xəstə, heyvan ya xəstə məhsul gətirilirsə, sözsüz o bizim səhhətimizə ziyandır. Ona görə də gələcəkdə bütün sahələrə bu tətbiq olunmalıdır. Xırda, iri sahibkarlığa və hətta böyük şirkətlərə də bu tətbiq olunmalıdır. Qeyd edək ki, sözü gedən sistem pilot olaraq bir satış şəbəkəsində sınaqdan keçirilib. Müvafiq sahədə fəaliyyət göstərən sahibkarlıq subyektlərinin də izləmə sisteminə qoşulması istiqamətində işlər davam etdirilir. Valla, ət mənim ən həssas yerimdir. Yəni, baxmayaraq ki, o qədər də yiyən deyiləm, amma çox belə sürükçüyəm bu məsələdə. Yəni, normaldır belə məsələ. Ona görə ancaq Kamran dayıla Yadigar dayının ətinə güvənirəm. Uzun illərdir ancaq. Məncə, hər kəs belə tanış adamdan almalıdır. Bəli, bildiyimiz adamdan. Bildiyimiz adamlardan. Çünki hələ də söhbət Bakıdan gedirsə, yəni, bilmirəm nə qədər... O xəbərləri təqdim eləyə elə bir həddə gəlmişəm ki, mən artıq heç nəyə inana bilmirəm, nəyə bilmirəm, niyəsə bu güvənlə bağlı çox ciddi problemlərim var. Hər halda özümün də artıq psixologa müraciət edirəm, mərhələsindəyəm. Həqiqətən çox artıq çürükçülüyə getmək. Hiss eləyirəm ki, artıq burada həddimi aşıram, o qədər irəli getmək olmaz. Yəni, həssas yanaşmaq normaldır əslində, ehtiyatlı yanaşmaq. Hə. Amma indi bizdə o qədər hadisələr baş verir ki, adam... Hətta harasa gedəndə də belə, məsələn, tamından nəsə hiss eləsəm, artıq menyumu dəyişirəm, başqa şeyə keçirəm ki, bu o deyil də yəni. Ona görə də önəmlidir əlbəttə ki. Mesajlara baxıram, Salyandan Gündüz müəllim yazır, bələdiyyəni sayına azaltmaq lazımdır, onsuz da bir işə yaramırlar. Azaldılır əslində, bu proses başlayıb artıq, belə bir xəbər var. Aparıcılara, açıq-saçıq giyinən aparıcıların sayı azaldılsın, Tahir Ümbətov yazıb Göygöldən. Müğənnilərin sayı azalsın, Rahil bəy, Sevdə xanım yazırlar, belə bir mesaj var. Küçə o, artan xətlə davam eləyir, azalmaz o. Qeyvan, dünyamanlar. Görürlər ki, qazancın ən yaxşı yolu elə odur. Düzdür, əslində çox çətindir, elə bilməyin ki, onların işi asandır. Valla, o qədər toy məclislərində belə qonaq kimi gedirsən, bəzilərini çəkə bilmirsən. Hələ də orada müğənnilik eləmək asan gəlməsin sizə. Amma çoxalırlar da, düz deyirsiniz. Bəli. Bir maraqlı xəbər var, bugünlərdə təqdim etmişdik sizə, Neuralink, Elon Musk'ın Neuralink şirkətinin ilk çip yerləşdirdiyi insanın barədə göstərmişdik sizə. Yeni görüntülər var, Noland Arbo'dan söhbət gedir, artıq səhhətində ciddi reləşlər var. Artıq o, atası ilə birgə kompüterdə Mario Kart oynayır, kompüter oyunu artıq oynayır. Boynundan aşağı iflicdir Arbo, illərdir bu vəziyyətdə yaşayırdı və heç nə edə bilmirdi. Ancaq bax, baş isə həyatdadır da, yəni fəaliyyətdədir. Qalan hər yeri filicidir. Ne gözü ilə idarə eləyir? Beynə çip yerləşdirə bilər. Beyindən ora siqnal ötürür, beyinlə idarə eləyir. Bu çipin üstü neondadır ki, sən heç nə etmədən, bax, dayanmışam belə, mən düşünürəm, düşüncə gücüdür bu. Düşünürəm ki, məsələn, bax, beynində götürürəm ki, hə, buradan sağa dönsün. Beynində düşünür, düzmü? Beyin düşüncəm o siqnalı ötürür, o sağa dönür. Amma çox təhlükəli şeydir, bunun başqa məqsədləri inanılmaz bir şeydir bu. İndi bunu hələ ki, iflic həyatı bu cür olan insanlara yeni həyat vermək üçün düşünüblər. Mən bu günlərdə eşitdim ki, Elon Musk anons verdi ki, görmə məhdudiyyətli insanların da həyatını dəyişə biləcək bir yeniliyimiz var. Hələ ki, meymunlar üzərində sınaqdan keçirilir. Bu da elə bu çipi olsun. Də meymunlar üzərində birinci bəli, sınaqdan keçirmişdilər. Ondan sonra... Hətta anadan gəlmə görmə məhdudiyyətli insanların belə görməsini təmin etmək mümkün olacaq deyilənə görə belə bir xəbər var. İnşallah deyək, ümid eləyək ki, bu sürətlə artsın. Çünki faktiki olaraq altında nə yozurlar, yozsunlar. Faktiki olaraq bir insan, özə bunun olan Arbo deyib ki, yəni həyatım dəyişib. Əlbəttə dəyişib. Yəni, heç nə edə bilməyən insan birdən-birə nəsə eləyir, yəni birdən-birə oyun oynayır, şahmat oynayır, nəsə bir... Təmas edə bilir hansısa bir figurla. Təsəvvür eləmək çətin deyil ki, o insanlar necə darıxırlar, necə əziyyət çəkirlər. Heç olmasa, yəni ən azından bu düşüncə gücü ilə nə isə eləyə bilirsə, nə isə yaza bilirsə, bəlkə də beynində o qədər yaxşı şəkillər çəkir, gözəl əsərlər yarada bilər ki, amma bədən ona imkan vermir. Bunlar üçün əlbəttə gözəldir. Tək ki, niyyət gözəl olsun, elə də deyirəm. Başqa məqsədlər...
yatmasın bunun altında. Bunun altında yatmasın bence. Bir tamaşaçı yazı buzovuna yaxşıdır. Qum çıngıl var deyir, tökmək olar. İmişli rayonunda istehsal... Hələ qum çıngıl deyir, İmişli rayonunda istehsal olunur. İmişlinin yuxarı Qaralar kəndi, Çaxırlı kəndi yolların görsəl deyir, dəhşət bərbatdır deyir yağış. O qum çıngılı mən ona görə demirəm. Hər dəfə deyirlər ki, büdcə yoxdur, bizim büdcəmizdə bu qədər pul lazımdır, bu qədər vəsaitlə. Deyirəm ki, heç olmasa, yəni ora asfalt tökməyə büdcə çatmırsa, sizin büdcənizdə o qədər pul yoxdursa, o qum çıngılı hər yerdə olan şeydir də. Gətirin tökün də, ona görə deyirəm. Yəni, belə kimisə aşağılamaq ya da ucuda qaçmaq mənasında demirəm. Sadəcə olaraq deyirəm ki, hansısa bir formada məsələdən çıxış yolu tapmaq lazım. Nəyəsə gözləmək lazım deyil. Heç olmasa müvəqqəti çıxış yolu olaraq bundan istifadə edin. Balakənin Katex kəndindən Kəmalə bəbini təbrik edirik. Xahiş edirik. Yoxuyun, İlçin, Məhəmməd təbriklərə qoşulurlar. Biz də Kəmalə bəbini təbrik edirik. Can sağlığı arzında. Daniel Veş azadlıqda ilk görüntüləri yayıldı. Futbol üzrə Olimpiya çempionu Daniel Veş apellyasiya şikayətinə qədər Girov müqabilində həbsdən buraxılıb. Məlumata görə Braziliyalı Girov ödəmək üçün 1 milyon avro toplaya bilib və onun hesabları dondurulub. Alviş Girov ödəməsi ilə yanaşı iki pasportunu da təhvil verib. Odur ki, futbolçu ölkəni tərk edə bilməyəcək. Həm Braziliya, həm də İspaniya pasportları var imiş, hər ikisində təhvil verib. Həftədə bir dəfə məhkəməyə getməlidir. Alves son 14 ayda həbsdədir. Təcavüzə görə 4,5 il, 4 il yarım müddəti azadlıqdan məhrum edilmişdir. Sonradan belə bir şərt kəsildi ki, həbs müddəti 5 ilə qədər olan insanlar müəyyən təzminat verərək həbsdən azad ola bilərlər 1 milyon müqabilində. Daniel Veş də bu hüququndan istifadə edib, şərti olaraq azadlığa çıxdı. Dünya futbolunun əfsanəvi adlarından, simalarından biridir. Ən titullu futbolçulardan biridir. Amma bu cür qalma qalda adı hallandı. Əlbəttə. Və millimizin oyunu ilə davam edək. Dünən Ümumiyyətlə Bakıda keçirilən FIFA Edition 2024 turniri var. Kiçik bir turnirdir. Azərbaycan bizim ikinci oyunumuzdakı nəticəmiz. Cüdoçularımızdan xəbər var. Azərbaycanın gənc cüdoçuları tarixi uğura imza atıblar. Belə ki, Almanyanın Bremen şəhərində keçirilən turnirdə cüdoçularımız fantastik sayda medal qazanıblar. Yəni, o turnir üçün 4 qızıl, 3 bürünc medal qazanaraq medal sıralamasında Yaponiyanı, Özbəkistanı və Almanyanı üstələyərək birinci sırada qərarlaşıblar. Əhsən Masters turnirində bu uğur qazanılıb. Təbrik edirik cüdoçularımızı bu uğur münasibəti ilə. Belə. Və sonda bir neçə mesaja baxacaq. Bunlar da təbriklərlə əlaqədardır. Yaşar bəyin 70 yaşı tamam olur. Doğmaları təbrik edirlər. Biz də təbrik edirik. Mərdəkanda yaşayan Yaşar bəyindən söhbət gedir. 70 yaşı tamam olur. Gülya xanıma mən, bugün mənim ad günümdür. Yəni, aprelin 1-i. İndidən yazdım ki, aprelin 1-i mənə də təbrik edəsiniz. Aprelin 1-i? Bir inanç əsdik ki, aprelin 1-i hələ çox var axı Gülya xanım. Təbrik edirik. Astaradan yazıblar. Qızımın doğum günü də yazıblar. Nəvəm Mehdinin 2 yaşı tamam olur, təbrik edirlər Ariz babası İsmailin. Cülyan kəndindən yazdı bu mesaj. Təbrik edirik bütün doğum günü olanları, səbəbkarları. Səs rejissorumuz da oradan ad günü mahnısı verdi ki, sizin şərəfinizə. Beləcə, bizə ayrılan vaxtın sonuna gəlib çatdıq. Bugün biz müzakirə edirdik ki, nəyin sayı azaldılsın? Həyatınızda dərdin, qəmin, kədərin sayı azalsın. Son olaraq, bizdən də bu qədər. Yaxşı insanların sayı çox azsın. Amin. Yazan əlləriniz, baxan gözləriniz var olsun. Qismət olsa görüşərik, hələlik. Özünüzü qoruyun, hələlik.